Xoş gördük hörmətli tamaşaçılarımız. Hər birinizi yenidən salamlayırıq və sizinlə görüşməyimizə çox şadıq mənim əzizlərim. Bilirsiniz ki, bizim proqramımızda Səhiyyə Televiziyasının Əlimi Buraxma proqramında biz dəyərli ekspertlərimizlə, ziyalılarımızla, çox hörmətli həkimlərimizlə bərabər çalışırıq ki, 18 yaşa qədər bizim körpə balalarımızın, bizim əzizlərimizin, bizim ciyər paralarımızın azacıq da olsa problemlərinə məlhəm ola bilək. Sözün doğrusu, həkimlərimiz bu problemlərə daha çox köməklər dəyir. Elnura xanım, düz deyirəmmi? Bizim dəyərli həkimlərimizə bilirsiniz ki, inamımız çox böyükdür. Çox güvənirik sizə və bu proqramı həyata keçirdəndə belə yalnız və yalnız həkimlərimizin və o dəyərli ziyalılarımızın ürəyinə inanmışıq, mənim əzizlərim. Və mənim əzizlərim, hal-hazırda qısa bir anonslarımız var. Anonsumuzu izləyək, ardından çox hörmətli qonaqlarımızı tək-tək sizinlə tanış edəcəm. Övladlarınızın əziyyət çəkməməsi üçün gələcəkdə sağlam və xoşbəxt həyat sürmələrini təmin istəyirsinizsə, bizə müraciət edin. Hansısa bir peşən varmı? Mikrofonla danış. Heç bir peşən yox. Heç bir peşən yox. Biz yaranmışıq ki, sizin əlinizdən tutaq, mənim əzizlərim. Bilərəm ki, bir gün ömrüm qaldı, atmaram. Həftə içi hər gün, saat 12:00-da Əlimi Buraxma verilişini izləməyi unutmayın. 055-206-21-21. Bax, bu qaynar xət 24 saat sizin xidmətinizdədir. Biz hər zaman həkimlərimizlə bərabər söyləyəcəyik ki, əlimizi buraxmayın. Və dəyərli tamaşaçılarımız, bizim telefon nömrəmiz, qaynar xəttimiz sözün əsl mənasında 24 saat sizin xidmətinizdədir. Ona görə əgər azacıq da olsa bir problem yaşayırsınızsa, bu problemi aradan qaldırmaq üçün köməyə, dəstəyə, yardıma ehtiyacınız varsa, həkimlərimizə ehtiyacınız varsa, dəyərli ziyalılarımıza ehtiyacınız varsa, ən azından Səhiyyə Televiziyasının Əlimi Buraxma proqramına ehtiyacınız varsa, vaxt itirmədən sadəcə olaraq telefonu götürün və yığın. 055-206-21-21. Əməkdaşlarımız həmən sizi cavablandıracaqlar. Dəyərli bizim ekspertlərimizi salamlamağın artıq vaxtıdır. Bizim çox hörmətli Mehriban xanım bugün proqramımızın qonağıdır. Mehriban xanım Zeynalova bizim dəyərlimiz. Mehriban xanım uzun illərdir Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinə rəhbərlik edir. Belə deyim, Mehriban xanım, sizin adınız gələndə Respublikada hər kəs bir yardım var orada, bir dəstək var. Bir qadının başına sığal çəkən bir əl var. Bax, bu cürə tanıyırıq sizi. Hər zamanda belə qalmağınızı istəyirik. Xoş gəlmişsiniz. Çox sağ olun, xoş gününüzə gəlim. Sağ olun. Ümumiyyətlə, verilişinizə görə minnətdarım. Həqiqətən çox ehtiyaclı bir verilişdir. Və mütəxəssislərə baxıram, adamın ürəyi açılır. İşıqlı rəyaqları dedilər. Çox işıqlı verilişdir və çox ehtiyaclı verilişdir. Mən çox minnətdaram ki, bu verilişinizə dəvət elədiniz və uğur diləyirəm. İnşallah mən düşünürəm ki, burada kifayət qədər adamlar dəstək ala biləcək. Mən Naturacan illərcə sizi tanıyıram. Həmişə kimlərəsə dəstək olmaq, kiməsə yardım göstərmək, bu sizin daxili istəyiniz və elə bil ki, həyatda missiyanızdır. Və bu baxımdan ümidvaram, əminəm ki, bu veriliş çox uğurlu olacaq və çoxlu insanlar buradan dəstək ala biləcək. Təşəkkür edirəm. Minnətdarım dəvətinizə. Mən sizə minnətdarım. Və Mehriban Paşayeva, bizim dəyərlimiz, Soydaş Sosial Mədəni Əlaqələr İctimai Birliyinin sədri. Eyni ilə Mehriban xanım Paşayeva da hər zaman bizim digər layihələrimizdə də yardıma ehtiyacı olan insanlarımızın yanında olub. Bu çox önəmlidir, bilirsiniz. Bir adamın əgər ehtiyaclıdırsa, o adamın yanında olmaq. Söhbət maddi dəstəkdən getmiş ki, düzdür, doktor, ən əsası mənəvi dəstək olmağı bacarmaqdır. Onu bacarırıqsa biz insanıq, onu bacarmırıqsa, hansı rütbədə oluruqsa olaq, xeyri yoxdur. Xoş gəlmiş proqramımıza. Çox təşəkkür edirəm, Nurani xanım. Sizin bu layihənizi əlimi buraxma, elə adından bəllidir. Mən uğurlar arzulayıram, müvəffəqiyyətlər arzulayıram sizə. Hər zaman olduğu kimi yenə bu vətənpərvər ruhunda inkişafa doğru hər zaman irəliləyirsiniz. Mən uşaqlara qarşı olan bu mərhəmət, şəfqətin ən səmərəli metodu deyərdim ki, nümunədir. Və siz, bax, bu
təsirli nümunə ilə, hər hansı bir problemi olan yeni yetmələr mi deyim, uşaqlar mı deyim. Yəni bu layihə o qədər Mehriban xanım da çox gözəl vurğuladı. Ehtiyac duyulan bir layihədir ki, siz bunu həyata keçirirsiniz və hesab edirəm ki, bax onlara göstərdiyiniz yardım və yaxud onlara ən azından bax qayğıyla, onların dərdlərinə şərik olub bax qayğıyla onları dinləməyiniz, onlara yanaşmağınızın özü çox təsirli bir nümunədir. Mən sizi alqışlayıram Nuranə xanım. Uğurlar arzulayıram. İnanın çox çətindir. Bax burada əyləşmək çox. Əgər biz bugünkü gündə bu durumda olan körpələrimizi görüb bu 1 saat, 2 saat ərzində nə qədər əziyyət çəkiriksə, mən təsəvvür eləyirəm ki, bax bu analar nə qədər əziyyət çəkir və bu baxımdan mən sizə öz təşəkkürümü bildirirəm ki, bu cür məsələləri geniş şəkildə ictimaiyyətə çatdırırsınız. Təşəkkür edirəm. Bütün bu məsələləri dediyiniz kimi geniş şəkildə ictimaiyyətə çatdırmaq, insanlara bir mesaj ötürmək, bunlar hər biri Səhiyyə Televiziyasının məqsədlərindən biridir. Bəli, mən bu kanalın rəhbəri Azər müəllimə öz təşəkkürümü bildirirəm. Bu bilirsiniz mi, Nuranə xanım, insanı xüsusiyyətlərdir. Yəni bugünkü gündə bu cür verilişlərin açılması, bax mən hardan bilərdim ki, bax və yaxud digər tamaşaçılar baxdıqca istər-istəməz maddi, mənəvi dəstəklərimizi biz də eləməyə hazırıq hər zaman. Dəstəyiniz olacaq mütləq şəkildə. Lətfə xanımı salamlamaq istəyirəm. Lətfə xanım bizim dəyərli hüquqşünasımızdır. Eyni zamanda yazardır Lətfə xanım və Rusiyada yerləşən Beynəlxalq Yazıçılar Birliyinin artıq üzvüdür. Azərbaycanda nəşr olunan ilk kitabından sonra. Lətfə xanım, sizin bizə bir hüquqşünas kimi yardımlarınız çox olacaq. Buna görə güvənirəm sizə. Nuranə xanım, təşəkkür edirəm. Mən sizi bugün yox, demək olar ki, illərdir tanıyıram. Hər zaman sizin problemli olan hər bir şəxsin yanında olub ona əl uzatmağınızın şahidi olmuşam. Buna görə hər zaman sizə üzünüzə deməsəm də ürəyimdə təşəkkür etmişəm ki, ilahi Azərbaycanımızın belə bir qeyrətli övladı var, qızı var. Vallahi billahi sizlərə güvənirik. Siz olmasanız bizi tək əldən çıxarmı, doktor? Bu qətiyyən. Bu cür verilişlər hazırlamışsınız. Qətiyyən, tək eləyə bilmərik. Bu gündə, bəli, hər bir körpə balamızın yanında olmalıyıq. Onlara nəinki maddi mənəvi, hətta hüquqi yardımlarımızı göstərməliyik. Təşəkkür, minnətdaram sizə. Elnurə xanım, dünən bizim proqramımızda, əziz tamaşaçılarımız, gördünüz ki, bizim proqrama üz tutan, ümit yeri bilən, əlimi buraxma deyib bizim proqrama gələn neçə uşaq vardı burada, neçə gül bala vardı. Doktor, çox təşəkkür edirəm. Onlarla sizin münasibətinizi mən izləyirdim. Sadəcə olaraq kənardan. Həkimin o nəvazişi, həkimin o isti münasibəti, həkimin o analıq duyğuları. Sizin artıq dünən analıq duyğularınız burada qalxmışdı və o uşaqların hər birinə ana kimi münasibət göstəririz. Buna görə minnətdaram sizə. Çox önəmlidir. O uşaqlar sizin gözünüzə baxıb, sizə inandılarsa, sizin yanınıza gəlib sağalmadan getməyəcəklər. İnşallah. Əziz tamaşaçılarımız, Elnurə xanım uşaq nevroloqudur. Elmi Tədqiqat Pediatriya İnstitutunun Uşaq Nevroloji Xəstəxanasının şöbə müdiridir. Xoş gəlmiş proqramımıza. Sağ olun, xoş gördük, sağ olun. Xoş gördük. Və Ramidə xanımı salamlamaq istəyirəm. Ramidə xanım artıq bizim proqramımıza bir dəfə olub. Ramidə xanım, siz bizə çox lazımsınız. Bir psixoloq olaraq bizə lazımsınız. Ramidə xanım İnci Psixoloji və Rehabilitasiya Mərkəzinin həm təsisçisi, həm də rəhbəridir. Eyni zamanda psixologiya üzrə fəlsəfə doktorudur. Sizi görməmə çox şadam. Çox sağ olun. Bəli, bu günləri həqiqətən psixoloqlara çox ehtiyac var. Uşaqların psixoloji, belə deyim, diaqnostik dəyərləndirilməsi, onların korreksiyası, təbii ki, psixoloji, pedagoji-psixoloji yönündən dəyərləndirilməsi mütləq şəkildə biz hər zaman nevroloqlarla birgə işləyirik. Çünki nevroloji status əsas məsələdir. Nevroloq müayinəsi və göndərişi çox vacibdir bu işə. Düşünürəm ki, biz də burada öz tövbəmizi verə biləcəyik. Təşəkkür edirəm sizə. Mən də buna çox inanıram. Fəridə xanım bugün bizim proqramımızdadır. Doktor Fəridə Şükürova, həkim pediatrik, kardioloq, belə deyək, uşaq ürək həkimi. Respublika Klinik Uşaq Xəstəxanasından çox xoş gəlmişsiniz proqramımıza. Bizim sizə də çox böyük ehtiyacımız olacaq. Çünki ürək xəstəlikləri ilə bağlı artıq neçə bizim zəngimiz var, artıq neçə körpəmiz var ki, sizin əlinizdən tutmağa çalışırlar. Çox təşəkkür edirəm öncədən ki, bu verilişi təşkil edən bütün ekibə, yəni ki,
keçdiyi, yəni bugünkü gündə bizim buna xalqımızın çox böyük ehtiyacı var. Elə bir qaranlıq sahələr var ki, insanlar bundan məlumatsızdır. Əvvəlki kimi deyil. Bugünkü gündə Azərbaycanda tibb sahəsi o qədər inkişaf edib ki, kardiologiya öz sözünü deyib artıq. Əvvəllər İndi bugünkü gündə hamiləlik dövründən uşaqlarda əmələ gələn ürək qüsurları öncədən biz məlumatda oluruq. Yəni ki, bugünkü gündə anaların, yeni doğulmuşların, ümumiyyətlə 18 yaşa qədər olan bütün balalarımızda ürək problemləri olan hər biri bizim tərəfə, bizim xəstəxanaya müraciət edə bilərlər ki, bütün ürəyə aid hər bir instrumental müayinələrdir. Nə lazımdır, biz tərəfindən dəstək olmağa biz həmişə hazırıq. Necə lazım, hər yüksək səviyyədə sizə, balalarımıza necə lazım, dəstək olmağa hər dəqiqə hazırıq. Bizə düşən boynumuza nə lazımdır, biz təmənnasız, yəni ki, gecəli gününüz o mənada ki, hər bir dəstəyimiz sizinlədir. Vəssalam, qaynar xəttimiz 24 saat Bəli. Xidmət göstərirsə, həkimlərimiz də 24 saat acil ekibimizdən göstərir. Bir yerdə biz sizə Hər cür yardım göstərməyə hazırıq balalarımız üçün. Minnətdaram sizə, inanırıq və güvənirik sizə. Və əziz tamaşaçılarımız bilirsiniz ki, bizim qardaş Türkiyədə çox önəmli universitetlərdə təhsil alan, çox önəmli məşhur klinikalarda təcrübə keçən yaxşı ixtisaslaşmış həkimlərimiz var. Bu həkimlərimizə də çox güvənirik. Baxın, o həkimlərdən biri studiyamızdadır. Toğrul Cavadov. Toğrul Cavadov neyrocərrahdır. Hal-hazırda Ege Hospital'da çalışır və Türkiyədə təhsil alan o tələbələrimizdəndir. Marmara Universitetinin neyrocərrahiya uzmanı olaraq vətənə dönən və inandığımız, güvəndiyimiz bir həkimdir. Xoş gəlmişsiniz, doktor. Çox sağ olun, xoş gördük. Bəli, mən də 8 il Türkiyədə təhsil və peşəkar fəaliyyət göstərdikdən sonra ölkəmizdəyəm və çox şadam ki, artıq ölkəmizdə insanlara xidmət göstərə biləcəyik və sizə dəvətiniz üçün təşəkkür edirəm. Xüsusilə də ehtiyac olan ailələrə əlimizdən gəldiyi qədər mütləq köməklik göstərməyə hazırıq və ayrıca belə verilişlərin müsbət tərəfi sadəcə insanları müalicə etmək bərabər, həm də müəyyən dərəcədə marifləndirmək, bəzi xəstəliklərin müalicəsi olduğunu, bəzi xəstəliklərə görə ümidsizliyə qapılmamaq gərəkdiyini insanlarımızı marifləndirməyə bir vəsilə olduğunu düşünürəm və dəvətiniz və təşkilatçılığınız üçün təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Əslində, hər zaman neyrocərrahların adını çəkəndə mən fikirləşirəm ki, o insanlar, o həkimlər, ümumiyyətlə, həkimlik sənəti çox ülvi bir sənətdir. Mən elə gəlir ki, bütün peşələrdən üstün bir sənətdir. Çünki sizin qarşınızdakı insandır, Allahın yaratdığıdır və siz varsınız orada. Vəssalam, bu üçlük var. Bax, bu üçlükdə artıq o sağlıq məsələləri önəmli olur. Və neyrocərrahları mən elə gəlir ki, heç zaman gərək əlləri əsməyə. Düzdür? Siz o qədər incə işlə məşğulsuz ki, neyrocərrahiyə, o qədər zərif, o qədər incə işlə məşğulsuz ki, sizə hər zaman o möhkəmliyi, dəyanəti, səbri, dözümü və xəstələrinizin tez sağalmağını arzu edirəm. Bizim bir xatırlatmamız var, gəlin baxaq. Onu belə eləyək də, xanım. Aha. Bu xəstəni biz uşaq nevroloji xəstəxanasına dəvət eləyək, Aha. müayinə eləyək. Bizdə psixoloq da var, psixiatr da var Aha. xəstəxanamızda, nevroloji da. Yəni, yenə də deyirəm, ensefaloqramı davranış pozuntusunu, nə də autizmi təyin eləyən müayinə üsulu deyil. Deyil. Amma siz ilkin belə, həkimlər baxan kimi bilirlər ki, ilkin mən buna baxanda, yəni mən bunda bir autizm diaqnozunu təsdiqləyə bilmirəm. Lütfə ən salamatı gəlsin xəstəxanaya, müayinə olunsun və ondan sonra bilək nə lazımdır, buna müalicə də yazıb. Mən təşəkkürümü bildirmək istəyirəm. Ümumiyyətlə, Səhiyyə televiziyasına bax bu qapını açıb içəri girən bütün həkimlərimizə. Çünki xeyirxalq, vicdanlı, dəyərli həkimlərdilər. Azərbaycan səhiyyəsinin, Azərbaycan həkimlərinin inandırım sizi ki, hər biri belədir. Biz Azərbaycan həkimlərini, Vahid müəllim, 44 günlük vətən müharibəsində gördük. Gördük necə həkimlərimiz var. Bilirəm. Gördük necə fədakar həkimlərimiz var. Bilirəm. Bilirəm. Bax, ona görə təşəkkür etmək lazımdır Azərbaycan həkimlərinə. Həkimlərimiz sübut elədilər ki, bizdə həkim də var, savad da var. Bəli. O atalarda bir söz var, deyir, çobanın meyli olsa,
təkədən peynir tutar. Bəli. Ona görə sübut elədilər ki, bəli, biz varıq. Bəli. Bu günləri başqa dövlətlərdən bu günləri müalicə üçün bizim həkimlərimizə gəlirlər. Bəli, pasientlər gəlirlər. Müəyyən yaşlarda, bu yaşda yox əlbəttə, 5 yaşında yox, söhbət gedir 10, 11, 12, 14 yaşda var, əməliyyatlar var, boy uzatmaq əməliyyatları var. Aha. Amma onu da biz belə götürək də, bu əməliyyatları biz çox eləmişik, amma çox vaxtı uşaq özü o əməliyyatlara dözmür. Dözmür? Yox, o ağrılı prosesdir. Ağrılı prosesdir. Bəli. Boy uzatmaq əməliyyatları. Əlbəttə, bu tarzı buvarın boyu uzatmaq. Belə götürək, mən axırıncı dəfə uzatmışam boyu 27 cm, ondan sonra mən uzatma eləməm. Çünki niyə görə, o uşaq çox əziyyət çəkir. Gəl, görün mənim gözəlim. Adı nədir bu? Gözəl. Ay, bak bunu bak pencen gözlü pencesini necə qoyur? Düzdür mü? Ama saxlaya bilmir pencesini. Əzələ zəifdir. Fizioterapevtik müalicə aparılmalıdır. Mütləq ayaqqabı belə yox. Həmişə seçimini düz ayaqqabı, ortopedik ayaqqabı alın. Pencəsi düz inkişaf edəsin. Ara bir pediatr var buna müalicə yazsınlar. Sümüyə görə, əzələlərə görə. Gəlin, bu da siz nədir? Fizioterapiyadır. Bak, uşaq bərpada biraz yatsın. Orada biraz müalicə eləsin, bizim uşaq bərpa. Bəli. Qəşəy aparatları var, qəşəy prosedurları var, o prosedurları eləmək. Və mütləq ayaqqab seçin, belə ayaqqabın olmaz. Zemfira xanım, hörmətli tamaşaçılarımız, Zemfira Mirzəyeva, Talasemiya Mərkəzi Konsultativ Poliklinikanın şöbə müdürüdür. Bir daha xoş gəlmişsiniz, doktor. Sağ olun. Buyurun. Buyurun, yəni siz bizdə qeydiyyatdasınız mı? Bəli, qeydiyyatdayım. Hər ay qan alıb, ki qan köçür uşağa. Nəyi soruşacaqdım? Yəni bu ilik köçürməsi ilə bağlı. Yəni ki, bizdə qeydiyyatdadır böyük beta talassemiya ilə. Yəni bizim qurulların bütün hamısından məlumatlıdır. Yəni ayda gəlir qan köçürdür. Bizim öz mərkəzimizdə indi sümük iliyinin ki transplantasiyası əməliyyatı olunur. Ancaq doğma bacı qardaşı uyğun donor olarsa əgər bizdə sümük iliyin transplantasiya əməliyyatı eləyirlər. Bundan başqa var mı bacı qardaşı? Tək uşaqdır. Yəni, tək uşaqdır deyə bizdə bu hazırda donor tapmaq lazımdır. Bizdə hələlik Azərbaycanda donor bankının üzvü deyil deyə, yəni hazırda respublikamızda mümkün deyil, bacı qardaşı da yoxdur sadəcə. Ancaq doğma bacı qardaşı. Ailədə başqa uşaq yoxdur. Yoldaşınız var mı? Ata var mı? Mən, hörmətli tamaşaçılarımız, xatırlatmanı izlədiniz. Bilmirəm, mənim də anaların ağladığına görə, anaların o gözünün yaşına görə haldan hala mən də düşürəm. Heç istəmərəm ki, analar ağlasın, heç istəmərəm. Yəni, heç kəs istəməz ki, hansısa bir balamız, hansısa bir xəstəlikdən əziyyət çəksin. Amma bu reallıqdır.
Biz varıqsa, insan varsa, xəstəliklər də olacaq. Bəs həkimlərimiz nə üçündür? Elçi doktor, düzdürmü? Proqramımıza xoş gəlmisiniz. Bizim dəyərli lor həkimimiz bugün bizimlə bərabərdir. Elçin Səlimov, xoş gəlmisiniz proqramımıza. Və çox inanıram, çox inanıram əziz tamaşaçılarımız ki, bizim bu proqramımıza müraciət edən balalarımız ki var. Bax, bura dəvət etdiyimiz həkimlərin sayəsində o balaların ola bilər ki, hansısa bir xəstəlik olar Elnurə xanım, o xəstəlik sona qədər sağalmaya bilər. Var xəstəliklər ki, insanın bütün ömrü boyu onu müşayiət edir. Düzdürmü, doktor, ürək xəstəlikləri də var, psixoloji durumda da belə problemlər var. Amma azacıq o yüngülləşsinlər, azacıq evdəki o xəstəlik aurasını götürə bilək, bir üzləri gülsün. Bax, bunu istəyirəm, bunu istəyirəm. Bizim istəyimiz yalnız budur. Bizim burada bir balamız var. Bir balamız var, mikrofonu verək zəhmət olmasa anamıza. Gözəl bacım bir adını söyləsin. Bircə dəqiqə, yanılır, hə, yanır, yanır, yanır. Sadəcə olaraq yaxın saxlayaq gözəl bacım. Adınız necədir? İlhamə. İlhamə. İkisi də sizin övladınızdır. Bəli. Hər ikisi mənim. Hər ikisi sizin. Üçüncü də var? Bəli. Üçüncü də var. O neçə yaşdadır? 11 yaşı var. 11 yaşı var. O da buradadır? Yox, burada deyil. Burada deyil. 11 yaşında olan qız da oğlan? Oğlandı. Oğlandı. Problemi yoxdur ki onun? Yox, biraz zəifdir. Biraz psixoloji, biraz özünə qapanmaları olur hərdən. Amma belə qalan cəhətdən biraz sağlamdır. Fiziki olaraq da nəsə problemlər var? Yox, belə mənə elə gəlir ki, psixoloji biraz gərginlikləri olur. Bəlkə evdə... özünə qapanmaları olur bəzən. Bəlkə evdə bacıya görədir, bəlkə ola bilər, hə, doktor, ola bilər. Bəlkə də. Ümumiyyətlə, biz baxsaq, yaş xüsusiyyətlərinə uyğun olaraq 10 yaş üzəri uşaqlarda yeniyetməlik yaşı dövrü başlayır və yeniyetməlik yaşı dövrü, böhran dövrü, çətin dövrü, keçid dövrü kimi dəyərləndirilir. Bu dövrdə də biz uşaqların müxtəlif xüsusiyyətlərə sahib olduğunu görə bilərik. Elə uşaqlar var, yeniyetmələr var ki, özünə qapanmalar olur, ünsiyyətdən çəkilmə, daha çox sosial şəbəkələrdən istifadə etmə, aqressiyaya meyilli, davranış pozuntularına meyilli. Hətta ola bilər, ailə şəraiti belə ailədə müəyyən münasibətlər, şəxsiyyətlər arası, şəxsiyyətlər daxili münasibətlər belə uşağın psixikasına bu dövrdə çox ciddi təsir göstərir, çünki həssaslıq artır. Çox güman ki, anamızın bir narahat uşağı var. Və diqqət o uşaq üzərində deyil, çünki yeniyetmələr xüsusi bir diqqət tələb edən, sevgi tələb edən bir dönəm yaşayırlar, dövrü yaşayırlar. Valideyn də digər uşaqlara odaqlanır, körpəsi var, ondan əlavə narahat uşağı var. Çox güman ki, həmin yeniyetmə özünü sevgisiz, diqqətsiz, qayğısız görür. Bundan ola bilər ki, özünə qapanma halı baş versin. Bəli. Ümumiyyətcə, məktəbdə də, məktəbə gedəndə də, həmişə də, yəni uşaqlarla da çox ünsiyyətə girmir. Yəni, hər şeydən çəkinir, məsələn, adi bir, heç bir şey yoxdur, paltar geyinir, çəkinir, deyir ki, birdən mənə gülərlər, belə. Eynən, özgüvənsizlik, özgüvənsizlik, özünə inan hüsnün aşağı olması yeniyetməli dövründə müşahidə olunur. 11 yaşı var, artıq yeniyetmə deyə bilirik ona. Bəli, bəli, artıq yeniyetmədir. Oğlan uşağı 11 yaşı, artıq yeniyetmə. 11 yaşında, oğlanlarda, ümumiyyətlə, cinslərə görə biz ayırsaq, 10-11 yaşında oğlanlarda yeniyetməliyi başlayır 15-16 yaşa qədər, qızlarda da 10 yaşdan başlayır 15 yaşa qədər. Artıq ehtiyatlı olmalıdır onlarla, belə deyək, hə? Təbii, təbii. Ehtiyatla hərəkət etməliyik. Bizim balamızın problemləri elə anadan gəlmədi? Hə, anadan gəlmədi. Elnurə xanım, bir istəyərdim, suallar verəsiz balamızdan bağlı. Soruşmaq istəyərdim sizdə qohumluq, evlilik. Xeyr, qohumluq, anaqəmiz olmaq. Aha, hamilə vaxtı necə olub, necə keçirtmişsiniz, doğuşu vaxtında mı olub, çətin olub? Bəli, vaxtında olubdu. Çətin olub? Kesirlə. Kesirlə. Əməliyyatla, bəli. Bəs doğulanda uşağın, siz anadan gələndə, onun başının böyüməsi nə vaxt hiss eləmişsiniz? Elə anadan gəlmə artıq bilinirdi. Elə anadan gəlmədi. Bu anadan gəlmə hidrosefaliyadır da, yəni doktor Toğrul doktor mənlə razılaşar. Siz heç müraciət eləməmişsiniz nöro-cərrahiyyə klinikalarına? Eləmişik, çox eləmişik.
Yani bu anadan olma da elə bir ki, çox zəif idi, həddindən artıq dərəcə baş böyüyüdü. Yəni, indi belə hamı tanıyanlar şükür edir ki, indi yaxşıdır da. O vaxt çox pis bir vəziyyətdə idi. Baş boyunun üstündə dayanmırdı. Saxlaya bilmirdi. Bəli, heç cürə dayanmırdı. Yəqin erkən psixofiziki inkişafı da yəqin yəni, yaşına uyğun olmayıb, vaxtında yeriyib, vaxtında oturub. Hamısı gecikmə ilə olub. Hamısı gecikmə ilə olub. No, biz yəqin ki, bu da, əməliyyat yəni, olunub, 4 yaşında əməliyyat olunmaz. Əməliyyata özüm razılaşmadım açığı. Niyə? Yəni, indi uca böyükdür. Həkim mənə dedi ki, yəni, olmaz belə, olar belə, yəni, bilinmir də. Əməliyyat olur, eləsi var ki, yaşanır. Can, can, gözəl bacım, can. Dünən Vahid müəllim dediyi məsələ idi dədir, o marifləndirmə. Can, hər bir tərəfdən, bacım. Ailələrdən. Balasını itirməkdən qorxub. Qalasını itirməkdən qorxub. Çox ağır. Yəni onu çəkmək, o yükü çəkmək hər qadının da işi deyil. Mən həmişə fikir vermişəm ki, xəstə övladı olan analar sanki həyat onları bax, o sınaqla döyür, o analar, o qadınlar, bəlkə də indi bizim Ramidə xanım daha yaxşı bunları deyəcək. O qadınlar elə bil, bərkiyirlər həyatda. Başqa hadisələrə onlar o qədər soyuqqanlıqla cavab verirlər ki. Mən deyərdim ki, yaxşı olar bizim qızlarımız təhsil alsınlar. Əgər təhsil alsalar, mənə elə gəlir ki, onlar həyatda hər hansı bir problemlə rastlaşanda mübarizə aparmağı bacarırlar. Təhsil almadıqlarına görə onlar problemlə rastlaşanda inanın, aciz qalırlar, o qədər aciz qalırlar ki, bax, bugünkü gündə bu xanımın belə aciz qaldığından da pis vəziyyətə düşürlər. Mən istərdim ki, bizim qızlarımız, oğlanlarımızdan çox qızlarımız təhsil alsınlar. Onu da kim etməlidir? Onu da valideynlərimiz etməlidir. Bəli. Qız uşaqlarına mütləq şəkildə təhsil vermək. Əgər belə deyim də, əgər uşaqların oxumağa, təhsil almağa həvəsi istəyi yoxdursa, axı məktəbdə, sinifdə 20 nəfər uşaq varsa, onun hamısı məktəbdə oxumağa meyilli deyil axı. Oxumamaq istəyənlərimiz də var, reallıqdan danışaq. Uşağımız var ki, düzdür mü doktor? Oxumaq istəmir, kitab üzə açmaq istəmir. Biz onlara nə etməliyik? Peşə. Gözəl peşələrimiz var bizim. Peşə vermək lazımdır, düz deyirəm mi doktor? Mən isə deyərdim ki, Nurayla xanım, bizim torpağımız, təbiətimiz zəngin olduğu üçün bizim doğulan uşaqlarımız da çox ağıllı və talantlıdırlar. Onları ilk andan düzgün istiqamət vermək lazımdır. Demək olmaz ki, bugün uşaqlar savadsızdırlar, talantlı yoxdur. Onların istedadını aşkarlamaq lazımdır. Bəli, bəli. Anladım. Ona görə də aşkarlayıb düzgün istiqaməti yönətmək lazımdır. Doktor, Toğrul doktor, balamızla bağlı fikirlərinizi almaq istəyirəm. Nə kömək edə bilərik? Ümumiyyətlə, onun hazırki halını bilmirəm, indi göz müayinəsi ilə artıq deyəcəksiniz siz. Bəli, studiyaya gələn kimi diqqətimi çəkdi. Yəni, baş çevrəsi həddən artıq böyükdür. Bu, vaxtında ailənin əməliyyatı qəbul etməməsinə bağlı olan bir şeydir. Ayrıca, baş çevrəsinin böyük... Gecikmiş bir forması. Aa, doktor, deməli siz görün nə deyirsiniz? Vaxtında əməliyyat olunmadığına görə. Bəli, bəli. Yəni, ailəyə tövsiyə edib, qəbul etməyib. Ayrıca, hələ də kəllə daxili təzyiqin artmasına bağlı simptomları var, yuxuya meyil var, göz hərəkətlərində koordinasiyasında pozulma var və hormonal disbalansa bağlı olaraq feminizasiya əlamətləri var. Yəni, çox gecikmiş bir formadır. Ancaq bir detaylı klinikada müayinə ilə bəlkə daha da pisləşməsinin qabağına keçmək üçün bir şeylər edilə bilər. Onun qarşısını ala bilərik. Yəni, dediyim kimi, o baş çevrəsi artıq kifayət qədər böyük və əmcək bərkidiyinə görə artıq o baş çevrəsini geri getirə bilmirik və baş çevrə başı çox böyük olduğuna görə artıq başı gövdə, boyun əzələri daşıya bilməyəcək qədər böyükdür.
hal-hazırda o formadadır. Yəni özü daşıya bilmir, hə? Siz ona kömək edirsiniz? Yox, özü hərəkət edir. Yox, daşıyır, daşıya bilmir deyəndə ki, sıx-sıx yorulur, başını sıx-sıx dinləndirməyə ehtiyacı hiss eləyir. Bir də yuxuya meyil var. Özü uzanır, dərman vermişəm. Belə yatmalı. Yuxu dərmanı. Normal yatır. Doktor, əvvəllər də çox pis idi. Bəzən səhərə kimi yatmırdı, amma bir son gün olar ki, yuxusu da biraz yaxşılaşıbdı. Neçə yaşı var? 13. 13 yaşı var. 13 yaşı. Doktor, indi siz deyirsiniz ki, müəyyən müalicələrlə qarşısını almaq mümkündür. Yəni, daha da irəliləməsi mümkün. Daha da pisləşməsi. Sadəcə olaraq orada MRT-də, çünki hidrosefaliya elə bir xəstəlikdir ki, o su və kəllə daxili təzyiq artdıqca o beyin qabığın atrofiya dediyimiz o kiçildir, incəldir. İndi orada MRT-yə baxaraq o beyin qabığının o həcmini ölçərək müalicə etsək, hansısa bir deyək ki, şuntlama əməliyyatı etsək bir faydası varmı, yoxmu? Ona görə baxmaq lazım. Belə xəstələri çox olubmu? Yəni belə xəstələr çox olur, amma bu qədər gecikdirən az olur, çox nadir olur. Əksər əsas hallarda, məsələ odur ki, gecikib. Bəli, əksər hallarda vaxtında müayinə etdirmək lazımdır. Yəni dediyim kimi, əsas məqsədimiz burada maarifləndirmə olduğu üçün hidrosefaliya xəstələrinə nə qədər zamanda erkən diaqnoz qoyulub müalicə edilsə, proqnozları çox yaxşı olan xəstələr var. Universitet tələbəsi və məzunu olan hidrosefaliya xəstələri var. Ya burada təbii ki, xəstəliyin ağırlığı da önəmlidir, şərtdir. Ancaq zamanında müalicə edilməsə, o yüngül formada bu qədər ağırlaşdırmış ola bilərdi. Baxın, əziz tamaşaçılarımız, mən indi bu anamıza demirəm, mən sənin xətrinə dəyəcək heç bir söz demərəm. O qədər, yəni, o ağırlığın altında sanki, o yükün altında sanki, o uşağı gün ərzində, elə evin içərisində gəzdirmək özü böyük bir yükdür. Hələ mən fikrimə gətirə bilmirəm ki, onunla yanaşı sən evdə iki uşağı da necə idarə edə bilirsən? Yoldaşın var mı? Təbii ki, heç kim onu... Var. Kömək eləyir mi sənə? Bəli, çox. Allah ondan razı olsun. Nurana xan, təbii razıyam sizlə ki, heç kim onu nə qınaya bilməz, nə hansı qeyri... Yəni, gec getdiyinə görə... O, başqa məsələdir. Amma mən bir diqqətimi çəkdi, ana bütün ağrılarını uşaqlar çəkir özünə. O bayaqlar ağladı, bu uşaq gözüylə yaşayır o ağırına, hiss edirsən, ananın qayğısına qalır. Siz, təbii ki, biz sizdən qeyri fövqə qüvvə tələb edə bilməliyik, çox ağırdır bu uşağa baxmaq. Amma bu uşaqların da haqqıdır ki, yəni o ağırını hiss etməsinlər. Hansısa formada siz bunu tənzimləməz. Dediyiniz kimi, o birisi uşağınızda görürsünüz, artıq qapama var, filan var. Bu uşaq artıq gözü ilə sizlə yaşayır, sizin ağrılarla yaşayır, sizin hisslərlə yaşayır. Onun uşaqlığını yaşamağa biraz, bilirəm, çətindir, köməyi olmayanda, filan olmayanda, amma o uşaq bu ağrılarla yaşamamalıdır. Dəstək verməyi öyrənməlidir, sizə kömək eləməyi öyrənməlidir, buna cəlb edin prosesə, hansısa məsələrdə. Amma o uşağa tezdir bağını yaşamaq. Hə, biraz o məni biraz içimdə narahat edir. Mehriban xanım bilirsiniz, deyir ki, yəni o balamıza bütün fikrini ayırırsa, amma hansısa formada bunu öyrənmək lazımdır tənzimləməyə. Yox, belə qalmır. Əslində, mən bacardığımı edirəm. Yox, bilirəm, siz bacardığınızdan artıq edirsən. O qədər gözəl anlayıram səni, gözəl bacım. Yəni, qeyri-adi işlər görürsünüz. Şəxsən çox ağırdır bu. Çox çətindir, çox çətin. Ümumiyyətlə, evdə xəstə bir uşağın olmağı hər birimiz bilirik ki, yəni, biz sizə ağıl da verə bilmərik. Sizin yerinizdə yaşamırıq bunu. Amma, yəni, qismən də olsa, azca da olsa, bu uşaqlar o ağrı ilə yaşamasınlar. Nənə, baba var mı? Hansısa formada ona etmək var. Yoldaşında da yoxdur, səndə də yoxdur. Məsəl üçün, əmi, dayı, xala, bibi, həftənin müəyyən günləri balaca qızımızı bir kimsə evinə qonaq apara, yaxın qoxumlar, düzdürmü Ramidə xanım? Harada yaşayırsınız? Kimsə bir gəzməyə apara. Burada ailəyədə kirayə qalırıq. Ailənin həm maddi vəziyyəti, həm mənəvi durumu ümumiyyətlə zəifdir. Siz o uşağı bizə gətirə bilərsiniz, sərdən sığınacağa gətirə bilərsiniz, əyləncələr olanda, plan olanda. Olar? Və yaxud məşqə, hə, olar, olar. Olar mı? Biraz uzaqlaşdım, mühdən uzaqlaşdım. Yaşları ilə ünsiyyət, yəqin ki, yaşlarla da ünsiyyətdə ola bilmir. 5 yaşı var. 5 yaşı var, 5 yaşı var. Məsəl üçün, Mehriban xanımın da, belə deyim, o təmiz dünya,
Elə onun adı da özü təmiz dünyadır. Bax, yəni hərdən gəlsin. Onda da hərdən məsəl üçün bir neçə gün qala bilər. Hətta Nigar xanımın yanına da hərdən birdən apara bilərik. Qala bilər, hələ ki qala bilər, dəstək məqsədindən xanıma. Qonaq kimi qalsın, uşağın heç olmasa bir könlü açılsın. Aynı gündən də qala bilər, sonra məsələn evə dəyib bir də qayıda bilər. Hələlik biz dəstək verək. Bu dəqiqə o uşağı o mühitdən biraz... Mühitdən bir balaca ayırsın. Bəlkə öyrənsək olar. Ana deyir ki, baxır onun sənə. Əslində bir maniyyəti olur. Gözəldir, uşaqlara baxıram. Amma məsələ burada necədir? Əqli geri olan uşaqlar digər uşaqlara mənfi təsirini göstərir. Yəni bu hərəkətlərini idarə edə bilmir. Qeyri-sabit hərəkətlər edir, səslər çıxardır, onlara mane olur. Və hər zaman biz valideyn olaraq nə deyirik? Böyük övladımıza belə deyirik ki, sən böyüksən, yəni uşağı yola ver. Eynən də buna yanaşma o cürdür. Ana deməsə də ki, o xəstədir, ona dəyməyin, o xəstədir, onun istədiyini ver, o xəstədir, sən eləmə. Artıq bu uşaqlar özlərini kənarlaşmış hiss edirlər. Çünki onlar uşaqdırlar, qayğı istəyirlər, sevgi istəyirlər, oynamaq istəyirlər, ünsiyyət qurmaq istəyirlər, ananın onlarla birbaşa təmasını istəyirlər. Amma hər dəfə ana özü də bilmədən o bariyeri çəkir arada. Uşaqlar arasında fərq yaranır. Uşaq dünyasında o fikirləşilir ki, anam onu daha çox sevir, atam onu daha çox sevir. Bəli. Görürsüz, anayı necə sarmaşır, öpür, əzizləyir. Adı sevgidir. Sevgidir, sevgi. Bu ailənin sevgisi də, Mehriban xanım. Bu bizim balaca sevgimizdir. Bu bizim proqramımızın sevgisidir. Amma sevginin də problemləri var, düzdür? Sevginin ürəyində problemləri var. Problemləri var. İndi reklamlara ayrılacaq. Reklamlardan sonra da burada bir bir gözəl xala var orada. Bax, onunla danışacaq sevgi. Gözləri gülmür. Adı sevgidir, amma gözləri... Bizim bir xatırlatmamız var. Mən istəyərdim ki, hörmətli tamaşaçılarımız o xatırlatmanı izləyəsiniz. Amma xatırlatmadan öncə, Toğrul doktor, bir sualım var sizə. Mən bilirəm ki, sizin hal-hazırda gözləyən pasiyentlər var. Bizim salamlarımızı yetirərsiniz. Və biz sizə buradan icazə verəcəyik bu dəfəlik. Pasiyentlərin xatirinə gedəsiniz, tez gedəsiniz. Amma bir sual vermək istəyirəm. Mən belə anladım ki, bizim balamızın vaxtında əməliyyat olunsaydı, bu vəziyyətə düşməyəcəkdi. Bəli, bəli, tamamilə doğrudur. Bəs belə olan halda necə o əməliyyatı gecikdirmək olar? Bilirsiniz, biz uşaqlara deyirik ki, bir gündəlik yazın. Normalda uşaqlar 6 aya qədər 1 santı böyüyür, 6 aydan sonra yarım santı baş böyür. Əgər bundan artıq böyüyürsə, mütləq nevroloqa, ən azından nevroloqa müraciət edir, konservativ müalicə üçün. Əgər nevroloq uşu görürsə, yo, bu uşu artıq çox böyüyür, uşu signal çalır. Uşu signal çalır və göndəririk neyrocərrahiyyə. Yəni, bizə əlbəttə əksər hallarda ya uşaq nevroloqlarından, ya da uşaq həkimlərindən bu xəstələr göndərilir. Baş çevrəsinin böyüməsindən şübhələnilərək, bir də təbii ki, o əmcək dediyimiz gərginliyə və s. görə. Burada əməliyyatın növləri də fərqlidir, məqsədləri də fərqlidir. Misal üçün, bayaq qeyd etdiyim, bəzən tamamilə beynin çox ciddi şəkildə atrofiyası ilə gedən, o qabığın destruksiyası ilə gedən hallarda belə əməliyyat tövsiyə edirik. Niyə? Çünki başın ən azından böyüməsinin qarşısını almaq üçün. Ancaq bir çox hallarda isə hidrosefaliyanın daha da artaraq beyin qabığına zərər verməsinin qabağına keçmək üçün əməliyyatlar icra edirik. Əməliyyatlar da ya səbəb, hidrosefaliyan bəzən altda yatan səbəbi bəlli olur. O səbəbi ortadan qaldıraraq hidrosefaliyanı əldə etmək üçün və ya hidrosefaliya xəstəliyi dediyimiz məlum olan, görülən bir orqanik bir patologiya olmadan sadəcə su yığılması ilə gedən hallarda isə ilk başda endoskopik əməliyyat, endoskopik olmadıqda isə şuntlama əməliyyatları icra edirik və zamanında müdaxilə ilə bu xəstələrə yardım edə bilirik. Bir də, misal üçün, mən Türkiyədə işləyərkən nömrəmi demək olar xəstələrə vermirdim. Sadəcə hidrosefaliya xəstələri xaric. Çünki bu xəstələr əməliyyat olduqdan sonra da çox ciddi şəkildə nəzarət altında olmalıdırlar. Həkimin nəzarət altında. Doktor, mən bilmək istəyirəm. Bizim balamıza biz
bugündən sonra nəsə bir kömək eləyə bilərik? Əməliyyat deyirəm, müalicə yox. Onu bax qeyd etdiyim kimi bir klinikə gəlib bilsələr yaxşı olar. Xüsusilə MRT-yə baxıb, beyin qabığı nə qədər var, onun həcminə və s. baxıb. Bir də dediyim kimi hormonal bir disbalans da görülməkdədir. Aha. Feminizasiya əlamətləri. Yəni mütləq müalicəyə ehtiyacı var. Müalicə ehtiyacı var. Amma sizin dediyiniz əməliyyata da ehtiyacı olsa ondan sonra onun mütləq, həyatı dəyişə bilər. Əlbəttə ki, əgər biz buna güman eləyək, diaqnozuna baxaraq həyatını dəyişə biləcəyimiz əməliyyat varsa məmnuniyyətlə icra edəcək. Təşəkkür edirəm. Doktor, əlimi tutun. Nurana xanım. Əlimi tutun, əlimi tutun və mən istəyirəm ki, bax bu əl gəlsin. Düzdür, mənim balam yuxudadır, amma onun əlindən tutun doktor. O balamın əlindən tutun, qoy sizi hiss eləsin. Qoy hiss eləsin ki, həkim onun əlindən tutdu. Qoy hiss eləsin ki, həkim ona kömək etmək istəyir. Doktor sizin yanınıza gələcək. Müayinə üçün sizin yanınıza gələcək. Təşəkkür edirəm. Minnətdaram sizə. Təşəkkür. Pasiyentlərə bizdən salam. Xatırlatmamıza izləyək ardından Elçin doktor. Burada bir balamız var. Gözəl bir balamız. Deyəcəm bir onu nəzərdən keçirəsiniz. Gəlin baxaq xatırlatmaya. Bir gözəl balam var. Bu balamın indi anasını danışdıracağıq. Neçə yaşı var mənim gözəl balamın? Neçə? Özünüz ehtiyatla tut. 4 yaşı var balamın. Adı nədir? Mirsadiq. Bir uşaqdır. 4. Üçüncü övladım budur. O birisi uşaqlar sağlamdır mı bacı? Allah köməyiniz olsun. Gel görün bura. Gel görün bura. Gəlsin görün bura. Ay, gəlsin görün bura. Can, can. Yox. Can. Bu vəziyyətdə dölüdür. Yeganə xanıma təşəkkür edirəm. Ay, bu uşağı saxlamaq necə? Onu bu uşağı bu yaşa belə bu qədər ayaqda qalmağına Yeganə xanım köməkli oldu. Bizim Yeganə xanım mikrofonu yaxın tut. Mən Məlahat xanım, bu uşaq heç belə dayanmırdı, doktor. Hələ yaxşı vəziyyətdədir, Nurani xanım. Bu uşaq, uşaq serebral iflicin, kvadraplegik. Uşaq serebral iflicin bir neçə növləri var. Bu, onun kvadraplegik formasıdır. Mən deyərdim ki, ən ağır formalarındandır. Bəli. Çünki elə formalarımız var ki, ancaq aşağı ətraflarda little xəstəliyi, onlarda əqli inkişafında heç bir problem olmur, yalnız ayaqlarında olur. Sağ tərəfli olur, sol tərəfli olur, gemiplegik. Bu uşaqda kvadraplegik serebral iflicdir. Gözəl bacım, adın nədir? Sizdə... Aygün, çox çətindir hər belə qulluq eləmək. Yox, mən üçün çətindir, balam. Övladı. Evdə bir xəstə uşağın olmağı bütün o evin düzənini pozur, bütün o evin düzənini pozur. Bütün ailənin, belə deyim də, xoşbəxtliyini, gələcəyini alt-üst edir. Kaş ki, bütün uşaqlarımız sağlam olsun. Kaş ki, bütün uşaqlarımızın üzü gülsün. Heç bir ailəmizdə xəstə uşaq olmasın. Sumqayıtda yaşadığına görə müraciət edəcək öz poliklinikalarına, icbari tibbi sığortanın göndərişi ilə yönəliləcək Sumqayıtdakı olan reabilitasiya mərkəzlərinə. Və istənilən vaxt uşaq nevroloji xəstəxanasında gəlib stasionar müalicə ala bilər. Sizin yanınıza. Problem yoxdur. Çox-çox təşəkkür edirəm. Problem yoxdur. Minnətdaram sizə. Ata nənədir? Azərbaycan anasının siması. Baxın, gəlin qaynanadır Məlahət xanım. Nənə bir örnəkdir hamıya. Balamızdır. Əslində, bax, o uşağın xəstəliyi ailəni birləşdirməlidir, ayırmalı deyil. O uşaq hər şeyi hiss eləyir. Hiss eləyir ki, nənə də onun anasının əlindən tutur. Eşitməsi var xanım. Allah sizi qorusun. Eşitməsi var da. Doktor, verin bütün suallarınızı. Aha. Bu elə reklam vaxtı da soruşdum mən anadan. Deməli, burada səbəbini tapmaq üçün soruşdum anasından. Deməli, bu sarılıq keçirdib də. Anadan doğulan kimi 3 günlükdən və davamlı sarılıq olub. Siz yatmışsınız, yəqin ki, OMA-DD-də yatmışsınız, elmi tədqiqat pediatriya institutunda yatmışsınız.
Ha, bu uje sarılığın bu bilirsiniz necə bu sarılıq buna intoksikasiya olub, infeksiya olub və beyni dərhal zədələnir. Doktor 11 yaşı var. 11 yaşı. Heç vaxt qıcı olması olmuyor ki. 11 yaşı var. Qıcı olma tutmaları. Yığılmalar olur. Özündən getmələr. Yox, yox. Aha, huşu aydın olur. Huşu aydın olur amma qıcı olmaları olur. 3 gündür, 3 günlüyündə yəni xəstəxanalarda. Qıcı olmaya əleyhinə nəsə dərman qəbul edirsiniz? Çox xeyir. Yox, nə? Siz götürün suallara dəqiq cavab verin. Gözəl anam. Anası mikrofonu götürsün. Siz qıcı olmaya qarşı daimi müalicə alırsınız? Bəli, bəli. Daimi alırsınız da. Döymədiyimiz qapı yox. Doktor, bilirsiniz mən nə deyirəm? Gözəl anam. Başa düşdüm. Gözəl anam, bilirsiniz mən nə? Bilirsiniz mən nə deməyim? Müəyyən ki, deyək belə uşaqlarımız üçün xüsusi evlər var. Orada uşaq məsəl üçün 5 gün qalır. Şənbə bazar qayıtıb götürürsünüz. Belə bir yerdə olar mı? Yox, yox xanım. Mən 10 gün yaşayaram. Soğuq qoysun bir saat. Can. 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 Ana. Can. Bir saat o hara soğuk. Geçsəm nəfəs alabilirim. Dermərsiniz sizdə. Mehriban xanım, mənə elə gəlir ki, o sizin yanınıza övladlarını gətirib, sadəcə olaraq qapını açıb qoyub gedən analar var. Bu anaları onlara göstərmək lazımdır. Mən bu məsələ ilə bağlı bir fikir söyləmək istəyirəm. Ümumiyyətlə, həqiqətən bu cür analar ki, evladlarını, baxırıq da bir çox ölkələrdə var və yaxud elə bəzi analar var. Görürsünüz, uşaq xəstə olan kimi imtina eləyir və yaxud ona dəstək vermir və yaxud onun müalicəsi ilə məşğul olmur və yaxud hətta evladlığa götürülmək olanda görürsünüz ki, sağlam uşaq axtarır. Burada iki məqam var. Bu addım, bu fədəkarlıq heç bir sözə sığmayan bir addım. Amma ikinci tərəfi də var. Bunun ikinci tərəfi özünə və uşağa işkəncə vermə də var. Zülm etmək. Çünki o uşağın keyfiyyətli və davamlı tibbi yardım almasına, peşəkar tibbi yardım almasına elə bil ki, əngəl törədirlər. Mənim deyim, mən yanımdan qoya bilmərəm, onsuz yaşaya bilmərəm. Bəlkə də stereotiplər ki, əvvəllər belə müəssisələr baxımsız olub, filan olub, uşaqlarla pis, bilmirəm, bəlkə də odur. Ola bilər. Amma indiki halda çox yaxşı müəssisələr var və yaxşı peşəkar həkimlər var. Analarla iş görmək lazımdır ki, birinci, sən özündə yaşamırsan və güc toplaya bilmirsən ondan davamlı iş görməyə. Və evdəki o birisi uşaqlar. Və kim, bəli, ona gətirirəm ki, digər sağlam uşaqlar. Ona görə bizim bu məsələlərimiz çox olmalıdır ki, analar gözü ilə görsün, xidmətə baxsın, həkimlərin davranışına baxsın, tibb bacıların, xidmətçilərin və yaxud davranışına baxsın, tam əmin olsun və etibar eləyə bilsin. Bax, mənə elə gəlir daha çox öz stereotiplərdir ki, bəli, o müəssisələrdə uşaqlara işkəncə verirlər, uşaqlarla pis davranırlar, uşaqları qıdalandırmırlar və baxımsız qoyurlar. Məncə, biraz
bu stereotipleri dəyişmək lazımdır. Bir balaca bu yöndə marifləndirmə işini çox aparmaq lazımdır. Mən hətta təklif eləyərdim ki, Ramidə xanım, elə sizinlə bərabər bizim çox belə yeni açılan və dövlətin hər tərəfli qayğısı ilə, sevgisi ilə əhatə olunan müəssisələrimiz var. Bəli. Sizinlə bərabər uşaqları aparmadan belə, o analarla bərabər o müəssisələrin belə deyim, baş həkimlərinə, direktorlarına müraciət edib, sadəcə olaraq biz qonaq gəlib baxmaq istəyirik. Belə bir şeylər eləyə bilərik, düzdürmü? Əlbəttə, biz bilirsiniz ki, daha çox autizm spektrli uşaqların psixorehabilitasiyasından məşğuluq və bizim bir layihəmizdə mən bütün anaları yığdım, autizm spektrindən əziyyət çəkən uşaqların valideynlərini apardıq autizm mərkəzinə, Ayten Enalovanın mərkəzinə və dəfələrlə bunu etdik. Niyə? Çünki bu cür xəstəlikləri olan uşaqların valideynləri birinci xəstəliyi qəbul etmirlər. Bu bir. Ən böyük problemlərdən biri bu günləri budur. İkinci, maariflənmə işinin çox zəif getməsi. Üçüncü məsələ, bu günlər Azərbaycanda yetərincə rehabilitasiya mərkəzləri var və Mehriban xanım kimi mərkəz, yəni sığınacaqlar var ki, bunlar televiziyadan insanlara nə qədər çatdırılır? Çox az bir şəkildə çatdırılır. Onların içərisinin, yəni orada yaşanan həyat tərzi, onların qidalanması, orada onların baxımı, sanki onlar gündəlik öz işlərini görürlər, bir kamera arxasından valideynlər izləyir. Bu çox önəmlidir. Yəni insanlar inanmalıdırlar ki, mən uşağımı doğrudan da kimə etibar etməliyəm? Kimə etibar? Bəlkə bu üçüncü bir məsələ. Başlayaq. Edə bilərik. Üçüncü bir məsələ, bəli, ora davamlı olaraq valideynlərin aparılması və orada olan işlərin fəaliyyət növləri ilə tanış olmaq. Artıq bir valideyn anladıqdan, bildikdən, gözünlə gördükdən sonra digər bir valideynə də asanlıqla bunu tövsiyə edə biləcək. Danışa biləcək. Biz, çox biz mən sizdən xahiş edəcəm, biz bu işə bir başlayaq. Ən azından bizim Səhiyyə televiziyasına, Əlimi Buraxma proqramına gələn 2-3 valideynimiz var ki, onlar doğrudan da uşağını evdə saxlamağa çox əziyyət çəkirlər. Ailədə o uşaqdan əlavə 3 uşaq var, beləliklə 4 uşağa baxırlar. Evdə həyat yoldaşı da var, hətta xəstə qaynana da var. İndi təsəvvür edin, o ananın yükü nə qədərdir. Bax, bu məsələ ilə bağlı biz yenidən buna qayıdarıq. Bizim dəyərli doktorumuz, burada bir gözəl oğlumuz var bizim. Gəlsin, görün bizim balamız bura. Balamız gəlsin Elçin doktorun yanına. Bu balamızın anası söylüyür ki, gəlin bura gözəl. Mən bu günləri buranı ancaq və ancaq bu ailəyə saxlamışam. Çünki balamızı narahat etmək istəmirəm, oyatmayaq onu. Amma balamızı da mən istəyirəm ki, elə balamız gəlsin həkimimizin yanına. Gəl, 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 burada, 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 burada. Elə həkimimiz özü bax, səninlə söhbət eləyəcək. Buyurun, doktor, bir danışdırın görə bu gözəl oğlanı, yaraşıqlını. Nədə adın demiş? Adın? Həsən. Ay, maşallah. Mənə bax, mənə bax görəm. Maşallah. 2 yaşı var? 5 yaşı var. Ay, maşallah. Qab yaxşı, 2 kişidən kürcək. Nədir bunun, nə olursun amma, uşağın nə problemidir? Hə? Mikrofonunuz var mı sizin, gözəl bacım? Buyur, buyur, həkimin suallarını ilə cavablandırmaq burada. Buyurun, tanıb deyin, tədiz edin. De. Burnunda və boğazında 3-cü dərəcəli artıq ət var. Yatanda ağız açıq yatır, ondan sonra burnun nəfəs ala bilmir. Xoruldayır. Bəli. İndi də yəni, bax, görsəniz, məsələn, boğazı şiş vəziyyətdədir. Nə vaxtdan olub? Anadan olandan elə. Həmişədən. Ağız açıq yatır, bəli, anadan olandan ağız açıq yatır. Nəfəs ala bilmir. Gecə hiss edirsiniz də, birdən nəfəsi diyanlar eləyir, boğulur, çövürürsünüz oraya, bu da, belə alınır. Narahat yatır, yəni nəfəs ala bilmədiyinə qalxır, oturur, sonra yenə uzanır. Belə, belə həmişə ağız açıq olur mu? Normalda belə, amma... Burunla bağlı iş yoxlatmışsınız, baxılır mı? Bəli. Yəni, bu da nə vaxt olub, uşaqlıqdan yoxlatmışsınız heç? Birinci dəfə, Loros. Birinci dəfə getmişsiniz. Birinci dəfə bəli, bilməmişəm yəni. Öz poliklinikamızda yoxlanılır heç uşaq? Həkimlər baxıblar, lor həkimlər? Bəli, baxıblar. Damcılar, nəsə yazıblar. Doktor, belə sizə əziyyət olmasın, verin bunu. Belə püskürtmə falan yazıblar, boğaza şiş gedib, qızartı gedib. Burun damcıları, nəsə belə bir yana həkimlər. Olub, yana elə damcılar olub, buruna məsələn atmağa, sonra boğaza püskürtmə olub və müvəqqət o keçib gedib, amma yenə də elə məsələn sər-sər ağzında irinli olub. Yəni, davam eləyir də bu. Bəli, yəni mən deyiblər ki, o... Əməliyyat olunmalıdır, bu kəsilməlidir bu qazan. Sənə deyibləri qoyduq kənara. Əsas məsələ doktorumuz nə deyəcək? Əsas məsələ odur. Boğazla bağlı nə şikayətiniz var? Nə uşaqda nə dedik, burun boğaz dedik. Yəni, boğazla bağlı nə şikayətiniz var? Boğazla, sər-sər doktorun duranda, ağzında, məsələn, yuxudan oynanda,
ağzından belə hissedirsən ki, pis qoxu gəlir. Bəli, qoxu gəlir ağzından. Xanım, yəni bax, boğazla da bağlı müalicələr aparılıb heç? Olub, bəli, olub. Yəni, birinci dənə o boğaz gəlmək deyirlər də, bizdə il arasında belə deyirlər, boğaz şiş boğazı gəlib, girmək. Boğazı şişib, hə, deyil. Onun ayıbına səndən onu deyil. Sirop, sonra püskürtmə, dediyim kimi, sonra o yenə də qızma verib, çəkilib, gedib, amma yenə də o vəziyyətdədir. Həsən, olmaz. Hə, şeir demək istəyirsən. Hə, hə. Hə, indi gedəcəksən klinikaya, orada həkim də sənə yaxşı şeirlər söyləyəcək. Yaxşı. Qorxmursan ki sən? Qorxmuram, qorxmuram. Qorxmursan. Heç belə həkimdən adam qorxar. Amma həkimin yanına gedəndən sonra rahat yatacaqsan. Da burnun axmayacaq. Doktor, onun burnunda elə bir balaca əyrilik var, hə? Yıxılıb uşaq vaxtı. Hə, yoxsa mənə elə gəldi. Mən hə, bax, bax, bax. Dur, həkim, həkimə üzbə-üz dayan, üzbə-üz dayan. Gözəl oğlan. Yıxılıb, doktor. Yıxılıb bəli, o çəpərəngliyi var. Yəqin ki, çəpərində də əyriliyi var. Ona görə tənəfüsü də biraz da onunla bağlı çətindir. Hə. Yəni, ümumi müayinə olunmalıdır hər halda uşaq. İndi siz baxıblar, yazıblar, yəni müayinə olunub uşaq. Gəlin biz belə eləyək də, doktor. Bu kağızları qaytaraq anamıza. Hə, müayinə olunsun. Amma biz yenidən, çünki biz sizə güvənirik, sizə inanırıq. Buyurun. Yenidən bir müayinədən keçək. Sonra görək bizim əməliyyata ehtiyacımız var, yoxsa yox, hə? Hanım, yaxınlaşın klinikaya. Müayinə olunsun. Tam fikrimizi deyə yoxdur. Tam fikrinizi sonra deyəcəksiniz. Oldu mu gözəl bacım? Gözəl bacım. Aha. Buyurun, doktor. Burada bir əlavə eləmək istəyirəm. Ümumiyyətlə, uzun müddətli uşaqların burun-boğaz problemi olan uşaqlar mütləq kardioloji check-up olunmalıdır. Onların ürək qapaqlarında zədələnmə olur. Yəni, gizli gedir, sonra ürək qapaqlarında çatmamazlıq verə bilir. Ona görə əməliyyat öncəsi də, yəni əməliyyatdan sonra da mütləq bunlar kardiorevmatoloq tərəfindən müayinə olunmalıdırlar. Bir ekokardiografiya olunmalı məsləhətdir. Necə məsləhət görürsünüz? Birinci biz ürək keçsin. Əməliyyat qabağı bütün uşaq müayinə olunur. Vəssalam. Vəssalam. Döş qəfəsi yoxlanılır. Pediatr baxır. Hamısı baxır. Sonra onda biz Həsəni göndərəcəyik iki klinikaya. Hə, Həsən? Hə. Yaxşı gəzməklər var qabaqda. Hə? Deyir, hə, hə, hə. Gözəl balam mənim. Əziz bacım. Darıxmayın, narahat olmayın, dəyərli həkimlərimiz uşaqla əlaqəli nə lazımdırsa, nə lazımdırsa, nə olub əlinə? Aha. Aha, hə, başa düşdüm. Yanıqdır bu onda, yanıq deyil, nədir bəl? Aparata sürtülüb bu. Aha, başa düşdüm, anladım, anladım. Reklamlara keçid alaq, əziz tamaşaçılarımız davam eləyəcəyik. Programımıza gəldi. Xoş gəldi, səfa gətirdiniz, gözəl bacım. Aynurə xanım Nur Uşaq evinin rəhbəridir. Bəli. Aynurə xanım o evi yaradıb və o balaları, o valideyn himayəsindən kənarda qalmış balalarımız ki var, sahibsiz qalan balalarımız ki var, o balalarımıza Aynurə xanım analıq edir. Böyük iş görürsünüz. Təşəkkür edirəm. Anaların hamısından üstün iş görürsünüz. Əgər siz oradakı uşaqların hamısı analıq edirsinizsə, dəfələrlə olmuşam orada əziz tamaşaçılarımız. Bildiyiniz, gördüyünüz rayon evidir, kənd evidir. O qədər gözəldir, gülün, çiçəyin, ağacın içərisində. İsti bir yuva yaradı burada Aynurə xanım. Adı da birisiniz nədir? Nur. Nur. Təşəkkür eləyirəm sizə. Minnətdarım sizə, var olasınız. Təşəkkür, biz təşəkkür edirik. Mən balalarımdan birgə təşəkkür edirəm ki, bizi bugün bura dəvət eləmişsiniz. Onların problemlərinin həllini etməyə çalışırsınız. Təşəkkür edirəm, mən sizi illərdir tanıyıram.
demək olar ki, Nur Uşaq Evi açılan gündən siz orada olan bütün balalara dəstəksiniz. Allah sizi qorusun. Çox sağ olun. Üç oğlunuzu gətirmişsiniz, eləmi? Dörd oğlumu gətirmişəm. Dörd, ay maşallah, bəli. Dörd. Üçü qardaşdır, biri ayrıdır. Gəlin, görün bura, o üç qardaşdır, doktor, bəli. Üçü qardaşdır, gəlsinlər, görün bura. Ay maşallah, üçü ay gəlsin. Maşallah, Allah sizi qorusun. Yox, fərqlərim. Allah sizi saxlasın, görün nə oğlanlardır, görün nə oğlanlardır, ay maşallah. Siz üçünüz qardaşsınız. Yox. Sən otur orada. Baxım görüm, bu o qardaşdır. Bunlar üçü qardaşdır. Bunlar üçü qardaşdır. Adları nədir bu oğlanların? Bu balamın adı Rahildir. Rahil, sənin? Turaldır. Tural. Gülağadır. Gülağa ən böyüyümüzdür. Gülağa, Tural, Rahil. Üçü də qardaşdır. Bəli, bəli. Üçü də qardaşdır. Üç igid. Üç Azərbaycan əskərinin yanında dayanmışam. Baxın əziz tamaşaçılarımız. Üç əskərimiz. Doktor, üçünün də sizə ehtiyacı var. Sizə ehtiyacı var. Nədir bunlardakı problemlər? Burun boğaz əti, bir də çəpər ərilikləri var, nəfəs ala bilmirlər. Gülağa demək olar ki, rahat nəfəs almır. Bunlarda da eyni. Amma ən ağrı gülağadır. Həmçinin də nəfəs almamağı qulağına da problem yaradır. Belə baxdığında da bilmir. Dajı habitusundan, ağzı açıq. Mikrofonla zəhmət olmasa doktor. İkisinin ağzı açıqdır, elə belə qırağı. İkisini mən oradan görmürəm, elədirlər. Bəli, bəli. O travma alıb burnu, deyib burnu harasa. Hiss olunur. Harasa? Yox. Deyib heç burnu. Bəlkə uşaqlıqda yıxılır. Turaldır. Gəlsin yanınıza doktor. Gəlsinlər otursunlar. Gəl, get görüm. Get görüm, həkimin yanına get görüm. Gülağa, qoy onlar getsinlər, görək həkim nə deyəcək onlara. Adı nə idi dən sənin? Sənin neçə yaşın var? Pis nəfəs alır burnun. Bunda olmayıb. Ağzından alır, burnlarından ala bilmirlər. İkisi? Bəli, bu, ikisi ağırdır. Aha, bəs bu oğlanda necə? Onlara baxanda biraz yaxşıdır. Yəni siz hamınız orada müşahidə eləmişsiniz də, ağzı açıq yatırlar yəqin ki. Xoruldayırlar, belə hallar olur da bunlarda. Gülağanı həkimə saldım, həkim özü dedi ki, gülağada bu problemlər var. Aha. Gülağa, eşitməyin indi necədir sən? Qulağına yaxşı işləyirsən. Özün danış, həkimlə danış. Biraz yavaş işləyirəm. Hə, hər iki qulağla da. Aha. Hər halda burunda ət olanda işitmədə zəiflik olur. Ona görə də yenə də deyim sizə, bu işləri həll eləmək üçün müayinə aparılsın gərək. Biz baxırıq, yoxlayırıq. Ceyhunə xanım, çox-çox üzr istəyirəm, doktor. Buyurun. Balamızın biri bir balaca narahatdır. Anamız, balamızı bir balaca studiyadan çıxardı. 5 dəqiqəyə, 5 dəqiqəyə sakitləşsin, gəlirik. Buyurun, doktor, buyurun. Qəşəng oğlanları gətirin. Aha. Bizim klinikaya. Müayinə olunsun yenə də. Hər tərəfi. Belə düzdür, baxışda gördük, belə uzaqdan baxdıq. Amma hər halda tam baxmaq lazımdır. Çəpərlərinə də baxmaq lazımdır, buruna da. Hər orada burun balıq qulaqları var, onları yoxlamaq lazımdır. Sonra allergiya ola bilər bunlarda bu. Necə fəsili olur belə hallar? Ola bilər allergiya ilə bağlı olsun. Yəni tam burun ətinin üstündə. Hə, allergiya ilə bağlı da olur belə hallar. Ona görə də belə baxıb yoxlayıb hər tərəfli fikrimizi deyib lazım olan qədər əməliyyatımızı da eləyəcəyik. Təşəkkür edirəm, çox sağ olun. Yaxşı gəlin. Doktor, sizə çox güvənirik. Hə, buyurun. Bugün belə deyim də sizə 4 balamızın, 4 Azərbaycan əskərinin dedik ki, bu həkim, vəssalam, bunların problemini həll eləyəcək. Sizə çox güvənirik. Yaxın günlərdə sizin təyin elətdiyiniz vaxtda bizim uşaqlarımız, gələcəklər əməkdaşımızla bərabər sizin yanınızda. Aynur xanım, sizə heç əziyyət vermərik. Yəni, sizin qədər də sizin uşaqlarınızı sevə bilməsək də, o sevgini verməyi bacarmasaq da, amma narahat olmayın, etibarlı əllərdədir. Əməkdaşlarımız həkimin yanına aparacaqlar, sizə əziyyət salmayaq və həkimimiz nə deyəcəksə, biz onu da icra eləyəcəyik. Oldu doktor, təşəkkürümü bildirirəm. Həkimlə bir getsən də salamlar. Bir getsən də tanış ol. Həkimin əlini tut və buraxma. Ən əsası odur. Yaxşıdır. Yaxşıdır, təşəkkür. Maşallah olsun. Gəl əyləş, mənim balam. Keç orada əyləş. Bizim bir balamız da var. Bu balamızda o problem nə idi? O balamızda. Qırıcası var qarnında. Aha.
doktor. Ancaq, o bizə uşaq yeni gəlibdi. Uşaq cərrahı. Bəli, yeni gəlibdi. Amma özünün dediyinə əsasən bilirəm ki, həkim deyir ki, deyir, mənim qrijam var, yoxlanıb, qrijası var. Aha, qarnında. Başa, o niyə? O oğlum neçə müddət sizin yanınızdadır? Demək olar ki, 2 aydır. 2 aydır. Bəli, 2 aydır. Həkim sənə demişdi, gözəl oğul. Gəl bura zəhmət olmasa, gəl. Gəl. Balamın neçə yaşı var? 14. Maşallah. Bilirsiniz də hansı dövrüdür də? Bilirsiniz də 15 yaşında Şah İsmail nə etmişdi? Hə? Səfəvi dövləti qurmuşdu. Biraz şah dayan. Şah. Allah səni qorusun, Allah səni saxlasın. Mən balam, qrija olmağını həkim deyib sənə. Dedilər ki, var elə bir şey. Doktor, bir suallarınızı verin, görək onu incidirmi, nə səbəb, nədən qaynaqlanır? Sən ultrasəs müayinədən keçib, UZI-dən keçmisiniz? Yox. Bəs necə müayinə eləmisiniz? Həkim baxdı qarnıma. Uşaq cərrahı. Əllə? Aha, hə, palpasiya eləyib. Sonra öskür dedi, öskürdün. Ondan da yoxladı. Nə qrıjası, göbək qrıjasıdır? Haradadır dedi? Qarnında. Qarnında. Nu, orada cürəbəcür ola bilər, göbək müxtəlif ola bilər, bəli. Ona lazımdır ki, bir uşaq cərrahı onu müayinə eləsin, UZI olunacaq və əgər əməliyyatlıqsa da əməliyyat olunmalıdır. Mənim balamın adı nədir? Həzrət. Həzrət, nə gözəl də adı var. Mən burada üzümü tuturam bizim dəyərli uşaq cərrahlarımıza. Çox hörmətli bizim uşaq cərrahlarımız, bizim Həzrət adlı burada 14 yaşlı bir igid oğlumuz var. Düzdür, biz hələ hansı dəqiq müayinədən keçdiyini bilmirik. Çünki Həzrət artıq 2 aydır ki, Aynura xanımın yanındadır, Nur uşaq evindədir. Mənim balama sizi köməyiniz lazımdır. Bizə müraciət edin, telefon xəttimizə, qaynar xəttimizə zəng edə bilərsiniz, hörmətli cərrahlarımız. Sizin dəstəyinizi istəyirəm. Bu oğlumuz üçün sizin dəstəyinizə ehtiyacımız var. 055-206-21-21. Hansı həkimimiz tez zəng etsə, ilk zəng edən cərrahımızın yanına gedirik, hə? Elnura xanım. İlk zəng edən cərrahımızın yanına gedirik Həzrətlə bərabər. Elmi Tədqiqat Pediatriya İnstitutun Cərrahiyyə şöbəsi. Artıq dediniz ki, ora gedək. Mən fikirləşirəm ki, ora getsə daha doktor, mən sizə o qədər inanıram. Siz oranı deyirsinizsə, biz ora gedirik. Biz ora gedirik. Orada uşaq cərrahiyyə şöbəsi var. Mən elə bilirəm ki, elə ən düzgünü ora olar. Çox gözəl. Gördünüz, bir sözümüzə artıq həkimli səs verdi. Mən buradan elə Həzrətin timsalında bütün, yəni hətta uşaqların valideynləri olan belə uşaqların valideynlərinə müraciət eləmək istəyirəm. Baxın, Həzrətin 14 yaşı var, amma özünü təqdim etmə bacarığı yoxdur. Eləcə də 12 yaşda, 10 yaşda. Bu günlər bizim gəncliyimizin də ən böyük problemlərindən biri insanın özünü ifadə edə bilməməsidir. Mən düşünürəm ki, bununla da bağlı ciddi işlər aparmaq lazımdır. Hətta mən çox böyük məmuniyyətlə kömək eləyərəm. Elə istəyər Aynura xanım özünü belə məkanına gəlib. Uşaqların əlbəttə edərik. Çünki bilirsiniz, bunlar bizim gələcəyimizdir. Bu insanların özünü təqdim etməsi, özləri haqqında fikir söyləməsi çox vacib məsələdir. 14 yaşlı bir yeniyetməlik dövrünü bitirir artıq, ərkən gənclik dövrünə girir. Yəni, bu insan hələ özünü ifadə edə bilmir, özünün problemlər haqqında fərqli bir yanaşma edə bilmir. Ramidə xanım, demək ki, sizə ehtiyacımız var. Bu sahədə ciddi problemlərimiz var. Düşünürəm ki, təkcə Həzrətin deyil, dediyim kimi, Həzrətin timzalında gör nə qədər bizim yeniyetmələrimiz var ki, onlara çox ehtiyacıdır. Bu barədə çox ciddi də işlər aparılmalıdır. Gəlin belə edək. Mən həmişə Mehba xanım yaxşı bilir, Lətfə xanım da yaxşı bilir. Onun tərəfdarıyam ki, söhbəti danışdıqsa, söhbət olaraq qalmamalıdır. Mən iş görməyi çox sevirəm. Əlbəttə ki, bunu işə keçirmək lazımdır. İnandırım sizi ki, həkimimiz klinikaya çatmamış, artıq bizim əməkdaşlar həkimimizə zəng edəcəklər. Bizim balalarımız hansı saatda gəlməlidirlər yanınıza. Gəlin indi, Ramidə xanım, siz onsuz da, biz sizi tanıdığımız vaxtdan bilirik ki, siz bu işlərdə fəalsınız. Çox fəalsız. Hətta siz nəinki az yaşlılarla, siz qazilərimizə vətən müharibəsindən sonra çox dəstək vermişsiniz. Sözsüz, hamımızın borcumuzdur, amma etiraf edək ki, onu da hər psixoloq etməyib.
Sayı seçme tanıdığımız psixoloqlar ediblər. Edən psixoloqlardan Allah razı olsun. Millətimiz də onlardan razıdır. Biri də siz. İndi gəlin burada sözləşin Aynura xanımla. Böyük məmnuniyyətlə. Nə vaxt gəlir Aynura xanım? Qapınızı nə vaxt açırsınız? Şəxsən mən özüm gələrəm. Heç Aynura xanımı əziyyət verməyə dəyməz. Çünki biz orada gəlib ümumi uşaqların diaqnostik dəyərləndirməsini edək. Bir oradakı psixoloji vəziyyəti, logopedik, nit qüsurlarını bir aşkara çıxardaq. Gözəl. Sonradan artıq onların korreksiyasından bağlı günlər təşkil edək, təyin edək. Böyük məmnuniyyətlə bu işi öhdəmizə götürürük. Eşq olsun sizə. Əlimizi tutursunuz və buraxmırsınız. Allah sizdən razı olsun. Aynura xanım, Ramidə xanım çox peşəkar psixoloqdur. Yəni sahəsinin peşəkarıdır. Biz ondan əlindən tuturuq, buraxmırıq. Böyük məmnuniyyətlə. Təşəkkür edirəm. Sevə-sevə qəbul edirik biz sizi. Biz çox da ehtiyacımız var. Mən bu işi həqiqətən niyə buna biraz da ürək yanğısıyla deyirəm. Uşaqların valideynləri yanında olanda onların bir mənəvi güvən hissi var. Amma düşünün ki, istər Mehriban xanımın sığınacağı, istər Ümid yeri, istər də Aynura xanım kimi insanların sığınacağında uşaqlar bir tərəflidirlər. Artıq onlarda bir boşluq var. Boşluq tərəfini siz dolduracaqsınız. Və onların gələcəyə doğru təhlükələri daha çoxdur. Düzdür. Nəinki bu gün halda. Mən sizdən razı. Həzrət, mən balam, çox yaxşı oğlansan. Çox tərbiyəli oğlansan. Bax gözlərindən görünür, gözlərindən. Neçə il qaldı əsgər getməyimizə? 14, 15, 16, 17, 18. 4 ildən sonra Həzrət gedəcək əsgərliyə, oradan xalasına zəng eləyəcək. Hansı bölgəyə düşür? Xala gələcək yanına. Hə? İnşallah. Allah səni qorusun. Allah səni çox ağıllı baxışları var. Çox. Göz ifadəsi. Çox yaraşıqlı oğlan. Mən belə hesab edirəm ki, burada ilk dəfə olduğundan o bax bu cür sıxılır insan da. Mən əslində Aynura xanım sizə təşəkkür edirəm o nöqtəyi nəzərdən ki, bax biz Nuranə xanım xatırlayırsınız orada olanda bax həmin ifadəni uşaqların üzündə görürəm. Bu nur sığınaca bax inanın ki orada uşaqlar İçəri girəndən hər biri o qədər sevinç, belə gözəl əhval ruhiyyədə olub. Demək ki, bəli. Demək ki, qayda görəcək. Bəli, bəli. Allah səni qorusun. Allah səni Aynurə xanıma çox görməsin. Amin, yaxşı. Gözəl bəlam, haycan. Qeyd etmək istəyirəm ki, düzdür qeyd edirlər ki, məsələn, müəyyən uşaqlar getsinlər psixoloqun yanına. Amma biz elə bir dövrdə yaşayırıq ki, indiki dövrümüzdə səhv etmirəmsə, bütün uşaqların psixologa ehtiyacı var. Nəinki uşaqların, hətta valideynlərin psixologa ehtiyacı var. Mən istəyərəm ki, çəkinməsinlər. Hətta məsləhət verəndə, şəxsən mən bir hüquqşünas kimi peşəmə görə psixolog kimi insanlarla danışanda daha yaxşı anlaya bilirəm. Məsləhət verirəm ki, gedin psixologun yanına, uşağınızı aparın. İnanırsınız, onlar deyirlər ki, yox, utanırıq sabah bizə nə deyərlər. Çox naha. Bax, bu nə deyərlər söhbətinin üstündən bir çək çəksinlər. Keçməlidir. Mən burada balaca bir nüans gətirmək istəyirəm. Çox zaman valideynlər övladlarını gətirirlər ilkin diaqnostik dəyərləndirməyə. Elə ailələr olublar ki, biz uşaqları demişik, siz aparın kənarda saxlayın. Siz ər-arvad olaraq özünüz gəlin. Çünki hətta elə problem olur ki, demişik ki, ər-arvad münasibətləriniz düzəlsə, ailə münasibətləriniz düzəlsə, o uşaq həmən düzələcəkdir. Onun həqiqətən psixoloji ehtiyacı yoxdur. Düz deyil. Çox təəssüf ki, bu günləri başqa fikirlər formalaşır. Bizim ürəklə bağlı sizin uşaqlarınızdan idi? Yox. Xeyr. Bizim burada bir balamız vardı, Ceyhunə xanım. Ürəklə bağlı. Bizim o balamızdı. O ayağı ilə bağlı idi. Ürəklə bağlı olan uşağımız hardadır? Bizim qızımızdadır. Qızı idi. Balaca bu balamızdadır. Bu balamızdadır. Ürəyi ilə bağlı olan problemimiz. Aha. Doktor buyurun. Bütün suallarınızı verə bilərsiniz. Ev yox, sizdə qalsın. Anadan gəlmə tez-tez mən buna da həkimə aparırdım balaca körpəliyində. Onda həkim dedi ki, ürəyində nəsə xışıltı kimi var. Sonra apardım kardiyologa, baxdı, dedi ki, ürəyində deşik var imiş bunun. Hələ əvvəl böyük olubdu, sonra biraz yığılıbdı. Bir də dedi ki, 5 yaşında də yoxlatdırarsınız ürəkdən. Gəl, görün bura, gəl, qorxma, gəl, gəl. Uşaqda nə qədər qorxu var, niyə belə qorxaqdır bu? Ümumiyyətcə, heç kimə belə də yaxınlaşmır çox. Gəl, gəl, 50 ver, görün mənə. Heç nə eləmir, həkim yoxlayır. Mənim əlimdə nəsə var, bu mənim əlimdə heç nə yoxdur, 50 ver görüm.
Əlini ver görüm. Adı necə oldu? Sevgi. Sevgi. Mənim sevgi balam. Bir addım qabağa qoy görüm sevgi. Həkim sənə baxır da. Siz buyurun, siz davam edin. Sevgi. Həkim dedi ki, bir də 5 yaş tamamından sonra da gətirərsiz. Yenə eho olunar, ürəyi tam yoxlanar. Neynədim mən sənə? Əgər də baxaq görək əməliyyata ehtiyac var ya yox. Mən məmnuniyyətlə ürəyiniz nə vaxt istəyir, sizə nə vaxt uyğundur. Bizə tez uyğundur. Bak, buyurun, sabah, günü bugün, heç bir problem yoxdur. Hansı vaxtda istəsəniz, bizim elədik ki, müayinə üçün mütləq bizə yanaşma aldılar ki, bütün o kardioloji check-up eləyək, eho eləyək, kardiogramma eləyək. Yəni, bütün müayinə olunsun ürək tərəfindən. Lazım olan məsləhətlərimizi, tövsiyələrimizi verəcəyik. Heç bir nahatçılıq yoxdur. Təşəkkür edirəm sizə, doktor. Yəni, nəinki sizə Nur Uşaq evindən hansı bir ürək problemi olan uşaqlarınızda hər hansı bir pediatr qulaq asıb bir yüngül küy eşidərsə, onlar bizə müraciət eləsinlər. Minnətdarlığımı bildirirəm, doktor. Bizim bir balamız da vardı burada ürək problemi ilə bağlı. O balamız özünü yaxşı aparmadığına görə onu birinci mərtəbəyə düşürdüblər. Əgər proqramın sonuna qədər yuxarıya qalxa bilsələr, sizin yanınıza gələcək. Əgər yaxınlaşa bilməsələr, onda birbaşa sizin elə yanınıza, kabinetinizə gələcəklər. Mənim bu qızı, bax, mən niyə qorxursam məndən? Bax, mən oturmuşam, sən də oturmuşsan mənim qucumda. Utanırsan? Can, bu mənim əlimdən tutdum. Qızımın adı nədir? Hicran. Hicran. Mənim əlimdən tutur. Ay, sənə qurban, can. Gör mənim əlimdən necə tutur. Tamam, mən ay Allah, ürəyim dayanacaq indi. Özü mən tutmadım, mən onun əlindən, o tutdu mənim əlimdən. Can. Allah, sənə qurban olum, heç bir anamızı bu vəziyyətdə qoyma. Yardımını istəyirəm, ya Rəbbim. Göydə Allahımız, yerdə həkimlərimiz. Ancaq güvəndiyimiz, sığındığımız onlardır. Əlimizi açıq dualarımızı Allahımıza eləyirik, xəstə balalarımız üçün. Yerdə də bizim ancaq və ancaq peşəkar həkimlərimiz, vicdanlı həkimlərimiz, ürəkli həkimlərimiz. Xəstə uşaqlara, xəstə balalara öz doğma balası kimi yanaşan həkimlərimiz. Allah sizləri var eləsin. Allah sizləri var eləsin. Siz nə qədər varsınız, analarımızın gözünün yaşını biz silə biləcəyik. Burada bizim iki balamız var. Bizim telefon xəttində o iki balamız ikicə dəqiqə gözləsin. Lətifə xanım, bizim bir tamaşaçımızdır. Sizə ünvanlayır, sualı var, nəvələri ilə bağlı, səhv etmirəm sizə. Alo, eşidəcəksiniz. Alo, alo. Alo. Alo, salam. Əziz bacım, bizim burada hüquqşünasımız Lətifə xanım sizi dinləyir. Suallarınızı verin, sizə çalışacaq ki, kömək etsin. Buyurun, hər birinizi xoş gördük. Gələn qonaqları da salamlayıram. Mənara xanımı salamlayıram. Təşəkkür. Mənim bugünkü Lətfə xanım, çox hörmətli vəkilimiz, hörmətimiz var. Mənim bugünkü sualım sizə onunla bağlıdır ki, mən 13 ilə yaxındır ki, qızım ayrılıb yoldaşından. 13 il müddətə aliment də kəsilmişdi, o iki uşaq üçün, amma alimentləri icbari edib, artıq onun aliment vermədi.
Hepsine gitmedi. Hep uşağı aktarıp tapmadı. Bu günün kimi uşağı ben böyüldüm. Analık biz böyüldüm. Yani ben olarak sizlerimi karşıya verdim. Özüm böyüldüm. Evladımın biri nevemi biri üniversitenin ikinci kursundadır. Almanya üzere. Almanya'ya gitmeye senet pasport lazım. Bir de bu yılları 11. sınıf kurtardı. Yine harici ülkede kazandı. Ve buna da harici pasport lazımdı. Anası gitti dediler ki atasının icazesi lazım. Harici pasport lazım. Biz de defalarla müracaat eləmişik. Her defa bir bahaneler getirir, her defa bir bahaneler getirir deyir. Ay şəxsiyyətim yoxdur, ay falan adama verdim, Bəhmənkəsə verdim, bugün gələrəm. Bir 4 ildir biz bu adamla sürünmürük ki, bir dənə ona harici pasport yap, şəxsiyyət vəsiyyəti. Əziz bacım, deməli siz bu uşaqları böyüdənə qədər bir manat da olsun aliment pulu almamışsınız, düzdür bu uşaqlara? Yox, əsla, uşaqları da görürəm ki, yəni eşidirəm ki, uşaqlara da çox yaxşı təhsil vermişsiniz ki, artıq uşaqlar belə deyək, xarici ölkədə hansısa bir universiteti qazanıblar. Biri oxuyur, biri də qazanıb. Təşəkkür eləyirəm sizin kimi nənəyə. Təşəkkür eləyirəm sizin kimi anaya. İndi görək Lətifə xanım bizə nə kömək eləyər bu sahədə. Xanım, mən sizə çox böyük təşəkkür edirəm. Çox sağ olun ki, o uşaqları oxumağa yönəltmisiniz. Onu sizin əziyyətiniz çoxdur. Dərhal siz, dərhal sənədləri toplayın, məhkəməyə müraciət edin, yaşadığınız rayonun məhkəməsinə. Birinci, indiki dövrdə mediasiya yaranıb, yəni mediasiya müraciət eləmək lazımdır. Oradan arayış alıb, sonra məhkəməyə vermək lazımdır. Əvvəlki qanuna görə, amma birbaşa məhkəməyə vermək mümkün idi. Siz yubanmadan günü bugün sənədlərinizi toplayın, müraciət edin. Dediyiniz kimi uşaq da artıq xaricdə universitetə qəbul olunubdur. Məhkəmə sözsüz sizin xeyrinizə qətnamə verəcək və həmin qətnamə əsasında heç uşağın artıq atasının razılığı lazım deyil. Siz uşağı ölkədən çıxardıb apara bilər. Bəli. Xanım, eşitdiniz siz? Əllərində sənədləri var ki, uşaq daxil olub gedib təhsil almalıdır. Belə halda istər-istəməz məhkəmə qətnamə verəcək. Narahat olmayın. Siz hazırlayın sənədləri, məhkəməyə müraciət edin. Xanım, sizə təşəkkür edirəm açıqlama verdiyinizə görə. Bu məhkəmə vaxtı uzanır da, biz uzanmaq istəmirik. Bunu necə eləyək, qısas ediyorlar? Yox, əgər ata razılıq vermişsə, mübahisə yaranır. Ancaq bunu məhkəmə həll etməlidir. Ancaq məhkəmə yoluyur. Belə bir halda başqa təsir göstərmək mümkün deyil. Amma siz bilirsiniz, nə eləyə bilərsiniz? Vaxtında alimentə müraciət etmişsinizsə, siz icraçıya yaxınlaşın, xaş eləyin. Deyin ki, ataya desin ki, bax, vaxtında icra eləmədiyin üçün qanunda sizi cəzalandırmaq olar. Bəlkə o formada atanı çağırıb, aparıb, notariusdan ondan razılıq ərizəsi almaq mümkündür. Xanım, siz o atanın ünvanını, telefon nömrəsini, yaxın qohumlarını, əlaqə varmı? Yönləndirə bilərsinizmi bizə? Var, Bıraxan, var. Sadəcə olaraq, bunlar gündə bir ünvan dəyişirlər, bunlar nə bilim. Hər halda Bakı şəhərindən qaçası deyirlər ki, düz deyil. Harada olsa mən tapacaq. Siz harada yaşayırsınız? Mən özüm Biləcərdə yaşayıram, Biləcərdə yaşayıram. Biləcərdə yaşayırsınız, Binəqədir rayonuna baxırsınız da, səhv etmirəmsə. Yaxınlaşın, əgər məhkəmə qətnaməsi orada çıxıbsa, ata orada yaşayırsa, çünki icra ancaq atanın yaşadığı rayona yönəlir. Yaxınlaşın ora, yox, ata başqa rayonda yaşayırsa, Nəsimidə, digər rayonda yaşayırsa. Bəli, eşidəm. Deməli, ata o ki, boşanma vaxtları, ata bəli, Biləcərdə yaşayırdı və özünün evləri var idi. Hətta boşanma az qalmış, evləri satdılar, deyilsə və hamısını darmadıqları bilməli. Xəbəri gedilə tutmuşlar, xəbərimiz o. İcraçılar da, bəzi o icraçılar gedib artıq, onları işdən uzaqlaşdırdılar. O icraçılar ki, rüşvət alaraq, bəli, bu aydın məsələdə elələri var aramızda, çox lənət olsun elələrini ki, bu yaxşılar da... İşdən uzaqlaşdırılıblarsa, laf yaxşı. Mən bir söz demək istəyirəm sizə. Gəlin, biz belə eləyək. Çünki biz belə danışsaq, vaxtımız çox uzanacaq. Lətifə xanım, biz bu xanımı sizə yönləndirsək, sənədlərlə bağlı, ərizə hara yazılmalıdır, hansı məhkəmə müraciət olunmalıdır, hansı icraçıya müraciət olunmalıdır, bunları üzərinizə götürürsünüz. Heç bir problem yoxdur. Bəs salam, əsas məsələ odur. Yönəldim köməyə. Əsas məsələ odur. Bacım, məni eşitdiniz? Məni eşitdiniz? Təşəkkür edirəm. Biz sizə təşəkkür edirik.
çok insanlara kömək olur. Çox sağ olun, təşəkkür edirik. Həmən proqramdan sonra Ceyhunə xanım, bizim əməkdaşımız Lətifə xanım. Problem yoxdur. Problem yoxdur. Yox. Mən onun... Bəlkə elə atanın özü ilə danışsaq, atı mən gəlib elə gəlir ki, mən elə gəlir ki, razılıq verəcək, məhkəməyə getmək lazım deyil. Siz elə atanın özü ilə danışacaqsınız. Bir əgər, kəlmə atanın özünə desəniz ki, 13 ildir aliment pulunu ödəmirsən, bunun sonuçları nə ilə nəticələnə bilər bizim Azərbaycanın konstitusiyasının qanunlarına görə, həmən ata ona razılaşacaq. Mən sizdən müsbət cavab gözləyirəm, Lətfə xanım. İnşallah, mənə elə deyəcəksiniz ki, biz artıq arayışı almışıq və uşaq normal şəkildə Almaniyaya oxumağa gedir. Ayrı söhbət istəmirəm. Ola bilər ki, Nuranə xanım, atan qeyd etdi ki, deyir, şəxsiyyətim yoxdur. Ola bilər ki, o şəxsiyyəti almağın dalızaq getmir, ona görə imtina olur. Onları siz həll edəcəksiniz. Bax, o çətin məsələ deyil. Onları siz, onlar sizdir, Lətfə xanım. Mənlikdir. Olar, problemdir. Onlar sizdir, Lətfə xanım. Mənim burada bir balam var. Aha. Gəlsin, görürüm o balam bura. Babası siz. Allah sizi qorusun. Var olsun belə babalar. Var olsun belə babalar. Doktor, çox üzr istəyirəm. Biz bu günləri bu balanı narahat eləmədik. Onlar bir balaca baba burada əyləşsin. Baba əyləşsin. Bu qız nəvəsidir yoxsa oğul nəvəsidir? Oğul nəvəsidir. Ay, maşallah. Ay, maşallah. Adı nədir gözəl balamızın? Gülçin. Nə? Gülçin. Gülçin. Gülçin, Gülsün. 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 Kimin adıdır Gülsün? Mənim həkim adı. Hə, Gülsün. Çox belə qədimi addır, samballı addır. Uşaqlara belə adlar veriləndə mən çox bəyənirəm. Gülsün, gözəl balamın nədir problemi babası? Yeriməyində qalanan. Nə? Yeriməyində. Yeriməyində. Hə. Yəni, dur bu. Gülsün, əlini versin, görün mənə. Gülsün, əlini versin, görün. Hə, budur bizim problemimiz. Elnurə xanım, nədir Elnurə xanım bizim problemimiz? Bizim problemimiz burada, düzdür, babası deyil, heç bir şey yoxdur, ancaq yeriməkdir. Elə ən böyük problem elə ondadır. Nədədir? Uşaq serebral iflicin dipligik formasıdır. Aşağı ətrafların paraparizi. Yəni, hə, yəni bu elə bir... Elə bir yüngül də bir şey deyil. Siz müalicə almışsınız uşaq nevroloji xəstəxanasında. Nə vaxt olmuşsunuz axırıncı dəfə? Mikrofona danışın, baba. 6 ay bundan qabaq olmuşsun. 6 ay bundan qabaq. Bəs ondan öncə nə vaxt olmuşsunuz? Başqa həkimlərdə olmuşsun. Başqa. Yəni, əslində siz bir dəfə uşaq nevroloji xəstəxanasında olmuşsunuz da? O, ikinci dəfə, üçüncü dəfə getdim, iki dəfə getdim, yer olmadı. Yatmama yer olmadı. Aha. Sonra bir də getdim, üçüncü dəfə. Aha. 10 gün bir də yatdım. Aha. Yəni, reabilitasiya keçib də bu uşaq, yəni masajdır, idmandır, elektrofariz. Və hər dəfə siz onu keçdikcə bir... Yazdığı macələri alıb edirsiniz. Müsbət irəliləyiş görmüşsünüz. Bir də belədir xanım, nə təqdir? Malcı, reabilitasiyadan sonra, yəni... Almışam. Aha. Biz üzr istəyirəm, doktor. Biz hansı rayonda yaşayırıq? Gədəbəydə. Gədəbəydə. Hal-hazırda da. Yoxsa Bakıya köçürsünüz? Buradasınız ama oralısınız. Burada. Burada. Ev orada da var, burada da. Burada da. Orada da ev var. Elə yox, yox dedi. Bəlkə yayda qonaq gəlmək istəyirəm. Gedin, qalın. Gəl, Gədəbəydə evimiz var. Elnurə xanım, nə edə bilərik biz bu balamız üçün? Bu balı üçün medikamentoz müalicə ilə bərabər mütləq daimi fizioterapevtik müalicə aparmaq mütləqdir, məsləhətdir. Bəli. Yəni, mən o bir stüdyodunənki uşaqlarımıza da onu tövsiyə etdim ki, yəni bu, yəqin ki, heç bunlar uşaq bərpa mərkəzinin heç yolunu da tanımırlar. Yəni, mariflənməyiblər də, yəni xəbərləri yoxdur. Getməyiblər. Başa düşmədi. Uşaq elə bil ki, orada xəstəlikləri, müəyyən masajlar, müəyyən aparatlar var, Bir dəfə. Amma burada əsas çox tamamlı. Bilirsiniz, siz bir dəfə yata bilərsiniz stasionarda, amma bizim Elmi Tədqiqat Pediatriya İnstitutunun uşaq bərpa mərkəzi var. Yəni, orada çox gözəl fizioterapevtik prosedurlar keçirilir. Bu tipdə xəstələrə kömək olur mu? Bu tipdə olan uşaqlara daha... Orada daha çoxdur, avadanlıq, özü təzə şükür Allaha indiki dövrdə. Effekt onda yaxşı olacaq. Bəli, hər şeylə təmin olunmuş. İndi yəni bizim səhiyyəmiz o qədər qabağa gedib ki, hər şeydən təmin olunmuş bir
bərpa mərkəzidir. Doktor, o bərpa mərkəzində uşaqlar gündəlik olaraq gedib gəlir. Yəni siz stasionarda uzaq başı bir həftə yata bilərsiniz, uzağı 10 gün. Amma bu ona bəs eləmir. Yəni bu gərək daimi, davamlı, 2 aydan bir ola bilsin deyir ki, yer olmayıb. Yəni amma bərpa mərkəzinə siz müraciət edib gedib gəlmək stasionarda orada, yəni gündüz stasionar kimi ambulator gedib gələ bilərsiniz. Yəni siz müraciət edirsiniz öncə öz yaşadığınız yerə. Onlar sizə ora göndəriş verirlər və siz o uşağı ora aparıb reabilitasiya kursunu keçib və orada həkimlə daimi əlaqə saxlayıb və kursa mütləq getməlisiniz. Əziz baba, sizin adınız nədir? Şahin. Şahin. Uşaq bir balaca, adım sərbəst atandan sonra vətər əməliyyatı olunur və s. O ucu sonraki etaplardır. Sonraki etapdır. Əsas biraz bir balaca onun tonusun, əzələ tonusunun aşağı salmasıdır. Çünki indi spastikası var, əzələ tonusu yüksəkdir. Ayaqlarını dolaşdırır. Əziz qardaşım, nə yaxşı anası atası gəlmək, siz gəlmək? Burada da anası. Mənlər öyrənib elə, mənlər. Sizə öyrənib. Neçə nəvəniz var? O sonradakı ayağının ayaqqabısını. Bir oğlandır. Üç qızdır biz gədəm. Üç qız. Bu uşağın bacısı qardaşı var. Bunun var da, demirəm, bunundur. Bununkilardır? Hə, bunun. Hə, nə gözəl. Mənim bir dənə oğlum var, yoxdur. Bircə oğlunuz var. Bəli, bəli. O oğuldan da dörd nəvə var. Dörd nəvə. Allah saxlasın. O birisi uşaqlarda heç nə yoxdur ki. Yox, yox. Allaha şükürlər olsun. Bir bu balamızdır. Bir bu balamızdır. Belə xoş formadır ki, bu little xəstəliyi, aşağı ətrafların paraparezi, bunlarda əqli də heç bir problem olmur. Ancaq aşağı ətraflar. Yəni bu daha xoşdur və daha tez nailiyyətləri əldə almaq olar. Mən o qədər sevindim ki, əziz tamaşaçılarımız, dünən biz proqramda bizim çox hörmətli sənətkarımız Vahid müəllim buradaydı və Vahid müəllimlə bizim bir balaca mübahisəmiz də yarandı. Dedim, Vahid müəllim, evdə uşaq xəstələnəndə, xəstə olanda yük düşür anaların üstünə, atalar yaxalarını çəkirlər kənara, baxın, dedim, bura hamısı analardır. Deyəsən, Vahid müəllim axşam sizə zəng eləyib ki, bugün siz gəlmişsiniz, eləmi? Hə? Vahid müəllim də dedi, heç elə bir şey yoxdur, dedi, kişilərə qarşı deyilə agresiv danışırsınız, atalar da çox əziyyət çəkirlər. Mən bugün sizin qucağınızda o nəvəni gördüm, o qız nəvəni ki gördüm. Bilirsiniz, Azərbaycan kişiləri, Azərbaycan ataları adətən evdə qız uşağını daha çox sevirlər, düzdür, doktor? Qıza daha çox önəm verirlər. Onu da sizin qucağınızda gördüm, o qədər mənə xoş təsir bağışladınız. O qədər mənə xoş təsir bağışladınız. Allah sizi qorusun. Allahdan istəyirəm ki, o qız uşağını, o gözəl balanı ki, qucağınıza ki, bura gətirmişsiniz. Allah bunları görsün və həkimlərimizin sayəsində o balamız yerisin. Mən bilirəm, qardaşım, onda sənin gözlərin güləcək. İnşallah. Sağ olun, sağ olun. Gözlərin güləcək onda. Allah o günləri sənə göstərsin. Onlarda heç bir əqlidə problem olmur. Həmən biz yönləndirəcəyik Elmi Tədqiqat Pediatriya İnstituna, Uşaq Bərpa Mərkəzinə bir yoxlanışdan keçəcəklər. Əziz qardaşım, gözlərin dolmasın. Əziz qardaşım, inşallah yaxşı olacaq. İnşallah yaxşı olacaq. Mən qadınların ağlamağına dözərəm, amma kişilərin ağlamağına yox. Darıxma, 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 darıxma. Mütləq, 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 əziz qardaşım. Sizlə bərabər, evdəkilər də işləməlidirlər. Biz bu cür uşaqlarla çox işləyirik. Psixologdan əlavə də uşağa evdə də müəyyən təlimat verilir, reabilitoloq tərəfindən ki, müəyyən hərəkətlər var, evdə də olması mümkün. Çünki aşağı ətrafların tetraparezini biz 2 aya, 3 aya, 4 aya sağaldığını görürük. Onlar tam rahat şəkildə, tam o biri uşaqlar qədər də 100% yeriməsə də, amma normal yeriyir artıq, özünün tələbatlarını ödəyir,
dırnaq yeməsi var, biraz onlara diqqət yetirmək lazımdır. Məncə biraz qan analizi də aparılmalıdır ki, uşağın yoxlansın. Burada aktiv hərəkətlər daha çox olmalıdır ki, sonra orada ayaq qısalması olmasın. Bəli, bəli, bəli. Çox da gözəl baladır. Baxın necə gözəldir. Operatorlarınız iri planda bu gözəlliyi tamaşaçılar görsünlər. Gözəlliyə baxın, gözə bak, qaşa bak. Allah elə bil səbirlə oturub və onu yaradıb. Bəli. Baxın, Mehriban xanım. Gözəlliyə bak, bir gün görün. Mehriban xanım. Gün görün. Görün nə qədər sağlam evladı olan valideynlər uşaqlarının imtina ediblər. Mən bax 2 saata yaxındır ki bu babanı bax arxa cərgədə öz növbəsini gözləyir. Necə sarılaraq öz nəvəsinə. Və İlhamə xanım örnək. Bu qədər bunlarda evlatlarına o problemdir, indi bunların dərdləri var. Allah yol açıcı inşallah. İnşallah. Nə qədər sarıldığını gör. Bu bir tərəfdən də deyirəm ki, yaxşı ki bax bunlara bu cür ürəyə sahib olan valideynlər nəsib eləyib. Bəli. Çünki sağlam evlatlarından imtina edən bax elə Aynur xanımın yanında nə qədər biz sizin yanınızda olanda da dəhşətə gəldik ki, nə qədər orada valideynlər var ki, özlərində şəraiti də var, amma imtina eləyiblər. Və bugünkü gündə İlhamə xanım, əziz bacım, fikir eləməyin, yəni Allah dərd verib, kaş ki onun elə dərmanı da olsun, olacaq inşallah. Allah dərd vermir, Allah dərdlərimizə dəva olur, sadəcə olaraq, həyatdır, bəli. İnsan varsa xəstəliklər də olacaq. Bugün əsas odur ki, yanımızda yaxşı həkimlər olsun. Bəli, əsas odur ki, Səhiyyə televiziyasının bütün zənglərinə yaxşı peşəkar həkimlərimiz cavab versinlər. Biz buna çox inanırıq. Bax, bu babanın ki, əziz həkimlərimiz gözüb ki, burada yaşardı. O baba gərək buradan. Gərək buradan. Sevinə-sevinə gedər. Sevinə-sevinə gedər. Başqa söhbət ola bilməz. Ancaq sevinə-sevinə getməlidir və gedib hər yerdə deməlidir ki, Səhiyyə televiziyasında tanış olduğum həkimlər mənim balamı sağaltdılar. Mən buna çox ümid edirəm. Gəl görüm. Burada bir balamız var. Bu balamız iki qardaşdır, əziz tamaşaçılarımız. Hansı rayondan gəlmişik biz? Ağdaşdan. Ağdaşdan gəliblər. Hər iki uşağın xəstəliyi var. Amma nənə mənə elə söz dedi ki, proqrama gələndə. Bu balaların anası 3 gündür dünyasını dəyişib. Gəl bura. İnandırım sizi ki, qanım dondu damarımda. Anam, bu iki uşaq indi qalıb sənin ümidində. 8 aydır mən baxıram. Mikrofonu götür görüm, can ana. Necə baxırmışsan bu uşaqlara? Haycan. Nənə buradadır, nənə buradadır. Bu körpələrin qayğısına qaldığınız üçün çox sağ ol. Gel bura. Bu uşaqların anası 8 aydır xəstə yatırdı. Xəstəlik. Uşaqların anası? 3 gündür dünyasını dəyişir. Körpə uşaqlar mənim ayımda qaldı. Xəstəliyi nə idi? Xəstəlik. Bilməz. Sizin də bu oğlundan qan xəstəsidir. Bunlar bizdə talasinlər xəstəsidir. Bu laf rəngini yaxşı görən, dılısın. Bunlar sağlam olsun. Oğlunuzun övladlarıdır. Düzdür. Bir şey verək də oradan operatorlar, bir şey verək balamızın əlində. Al, bax, verdim sənə. Anam, oğlunuzun uşaqlarıdır da, gəlin dünyasını dəyişib. Yoldaşı dünyasını dəyişib, indi bu iki uşaq mənim ayəmdə qalıb. Oğlum daha hazırda heç bir yerdə işləmir. Yəni, mən baxıram bu uşaqlara. İstərdim ki, bunlar... Ana nənə var? Var, ana nənə var. Baxmaq ehtimalı nə qədərdir? Yox, baxamma. Sizə kömək eləmək. Helə bir köməkliyi də dəymir. Helə özü xəstədir, şəkər xəstəsidir. Yəni, özünü həmin ki, baxır. Bəs sizin ayrı nə köməyiniz var? Evdə qızınız var? Heç bir kəsimiz yoxdur. Qızlar da ailəlidir, öz evində iki qızım var, ailəsi var. Neçə yaşın var?
61 yaşım var. 61 yaş. Sağlamsız mı? Özümün de şeker xəstəliyim var. Allah. Hay Allah, hay Allah. Ve uşaqların ikisində də talasemiya xəstəliyi. Yaxşı, xala dönüşürüz. İstərdim ki, bu da xalqımıza yararlı uşaqlar olsunlar, devlətimizə. Yəni, mən də bir güngürlük olsun, xəstəlikdən azad olsunlar bunlar. Mən üçün çox ağır bir həyatdır, keçirirəm. Yəni, iki xəstə uşaqla, özüm xəstə. Ana da belə. Ana da üç gündə dünyasını dəyişdi. Analar nələrə qadir deyil, hansı yükü çəkməyə qadir deyil. Təsəvvür edirsiniz, əziz tamaşaçılarımız. 61 yaşında bir ana gəlin 3 gündür dünyasını dəyişib və 2 körpə uşaqla nənə indi bilmir ki, gəlinin dünyasını dəyişməyinin har ayında olsun. Yoxsa bu 2 uşağın eyni xəstəlikdən əziyyət çəkirlər. Yüngül bir xəstəlik də deyil, talasemiya xəstəliyindən əziyyət çəkirlər. Mən buradan üzümü tuturam dəyərli həkimlərimizə. Yenə də həkimlərimizin yardımına ehtiyacımız var, sizlərə ehtiyacımız var. Və Ramidə doktor, o balaca uşaq, bilmirəm, bəlkə də, deyə də bilmirəm, 3 gündür anasını itirib bu uşaq. Mənə elə gəlir ki, o uşaq anasını kürüyün eləyir. Neçə yaşı var? Neçə yaşı var onun? Balacanın neçə yaşı var? Neçə yaşı var balacanın? 1 yaş 6 aylıq. 1 yaş 6 aylıqdır. Mən onu qucağıma almaq istəyirdim, gəlmədi mənim qucağıma. Hətta səhtili vəziyyətdə də o da onu narahat edə bilər. Düzdür, Ömrəm xanım, onu narahat edə bilər onu. Ona görə qan hazırlaşıq. Belə bir ferment. Çox çətin durumdur. Çox çətin durumdadır ana. Daha doğrusu nənə. Çox çətin durumdadır. Amma o çətin durumu aşmaq ki, bizim əlimizdədir. O ailəyə mənəvi dəstək ola bilərik, yeri gəlsə maddi dəstək ola bilərik, həkimlərimiz tibbi dəstək olmalıdır. Yəni, o ailənin bu dəqiqə elə bir vəziyyətdədir ki, bir gənc ana 3 gündür dünyasını dəyişib və 2 körpə uşaq, əgər körpə uşaqlar sağlam olsaydı, o nənə, bir balaca bir el sözü var, toxtaq olardı. Amma uşaqların xəstəliyi var. Görün indi, nənə o qədər uşaqların hayındadır ki, artıq gəlin yaddan çıxıb. Bax, biz bu anda bir-birimizin əlindən möhkəm tutmağı bacarmalıyıq. Mütləq şəkildə bu ailələrə dəstək olmalıyıq. Biz onun üçün varıq. Sizə dəstək olacaq, anam. Siz isə, əziz tamaşaçılarımız, sabaha qədər Allah amanında deyirəm, özünüzdən müğayət olun, yaxınlarınızdan, doğmalarınızdan, övladlarınızdan müğayət olun.